Uzaqlarda havalar nə təhərdir. Eşk olsun şairimizə, necəsiz, keyf zəhralısınız. Eşk olsun, eşk olsun. Allahdan sizin hər anınızın uğurlu olmağını arzulayıram, qardaş. Sənin cümləmizə. Oradan vətənimizə düzəməlli demokratiya gəlir. Hələ burada demokratiyanın elementləri var, hərfləri var, sözləri yoxdur. İnşallah o da olacaq. İnşallah. Niyyətimiz hara, mənzilimiz ora. Allah köməyiniz olsun. Sən ey ömür gülüm, ey qan ulduzum, xoş talih, xoş iqbal, gülövşə qızım. Sən sirli dünyamın gözəlliyisən, o qadir Allahın hökmünə əhsən. Səni fitrətindən incə yaratmış, səninlə gözəllik zirvəyə çatmış. Anamın adını vermişəm sənə, anam tək əzizsən, gülövşəm mənə. Əfsus anam səni görə bilmədi. Yox anam yaşayır, anam ölmədi. Sən onun ömrünün mabədi oldun. Bu dünya durduqca əbədi oldun. Bu dünya nurlanar öz nurun ilə. Namusun, ismətin, qürurun ilə. Məsum bir körpəsən sən hələ qızım. Taleyin üzünə kaş gülə qızım. Ömrün aza bilməz dumanda çəndə, Fatmey Zəhranın nuru var səndə, Vüqarın yenilməz əzmin mətindir, Zeynəb dəyanəti dəyanətindir, Hələ yaşaram, coşub çağlaram, Lazım gəlsə ərzi tutub saxlaram, Qıymaram atadan qalasan yetim, Qız üçün atadan əziz var dekim, Şairəm, sərvətim, şeirimdir mənim. Şeirim də ilahi, xeyrimdir mənim. Çəkdiyim əzablar sənə yəqindir. Şair qızı olmaq, qızım, çətindir. Yenincə müşkülü səbr eləyərsən. İnşallah atanla fəxr eləyərsən. İnşallah. Havaya ötüşməz gecəm, gündüzüm. Olar öz zığırım, qalar öz izim. Çox sağ ol. Ay maşallah, halal olsun. Allah sənə qurban bəy. Deyirəm ki, qızına həsr elədiyim şeiri dedim, indi yeri gəlmişkən anam haqqında bir azacıq məlumat verim. Anam rəhmətli ağa qızı olub, demək olar ki, bütün qohum qardaşı repressiya uğrayıb. Atası Şəmkir döyüşündə gedəndən sonra anam tək qalıb, heç yaxın qohumlar da yaxın gəlməyib. Qurban bəy, onların ömrünü elə məni ilə gəlir, siz də mən də yaşayırıq indi həmin anları. Mən vətəndə mühacirətdəyəm, siz də açıq-aşkar mühacirətdəsiniz. Hər halda çox sırsıralardan, çox keşməkeşli ömürdən sonra da yenə biz vətənimiz üçün alışıb yanırıq. Deyirəm, vətən millət deyib, ömrü qovurdum, ömrü kül eləyib göyə soğurdum. Amma fəxr eləyirəm ki, bu canı mən də siz də vətənə veririk. İndi anama yazdığım o şeirdə deyirəm ki, həmçə mən demək olar ki, neçə ki, tələbəli illərində Bakıda olanda da necə olsa ayda bir yol qaçır gedir anamı görürdüm. Elə bir canım, ruhum ondan asılı bağlı idi. İndi bir yay xəstələndim, Bakıda qalası oldum, onda bu şeiri yazdım. Deyirəm, mənsiz çox mu daxırsan, çox mu çaşır karıxırsan, ey əvəzsiz dünyam mənim, anam mənim, anam mənim. Bu şəhərdə kəndçi balan, dəyişsə də düz əməlli, ürəyimdə bircə sənin yerin bəlli, bir də ata büqarındır son təsəlli, bacılarım bu yuvadan o yuvaya köçən oldu, bir oğlumuz o da belə şirin candan keçən oldu, fikri zikri söz kəsməkdə, son mənzilə tələsməkdə, zülmət donlu gecələrdən qovuşduqca gündüzümə, açılmayan qapılar da açıldıqca güldümə, Nədir səbəb, kimdir kömək, düşündükcə öz-özümə, anam gəlir xəyalıma, anam gəlir göz önünə, ana sənsiz nələr çəkib bu şəhərdə başım mənim, vallah billah seçilməyib yazım mənim, qışım mənim, gədələri şeşələnən görə-görə kirmişəm, kişiləri pöşələnən görə-görə ərmişəm, sinəm üstdən çalın çarpaz dağ çəkibdir qəm asarı, nazlı-nazlı katibələr çəmkiribdir mənə sarı, İnan mən tək sarçılmıyıb heç ölümcül xəstə ana,
Gəlib daşla uzanmışam, pambıq döşək üstə ana, təqədi yenə yaşamışam, halal südün gücüm olub, tükənməyib söz söhbətim boşaldıqca sinəm dolub, ağı xəstə olduğum vaxt həkimlərim baş bulayıb, əziz şəfqət bacıları heyf deyə pıçıldayıb, o anımda bücüzə səni düşünmüşəm əziz anam. Nə dərmana bel bağlayan, nə həkimə yalvaranam. Azrail də sağ solumda hey burnuqdu. Gah beynimə qan sıçratdı, gah qəlbimi tutub sıxdı. Kəsənmədi kələyimi, səni görüb qorxdu, qaçdı. Baxışların ildırımdan vahiməli işıq saçdı. Gəldim kəndə, yaman gündə yadımdıydı, qapqarıydı gür saçların ana onda, gözlərimin önündəcə dumaq oldu bir canda, al yanağın soldu tamam, alnın qırış oldu tamam, anladım ki müqəssirəm, son mənzilə əbəs yerə tələsirəm, anladım ki mənsiz sənin yaşamağa çatmaz gücün, indi ana yaşayıram günahımı yumaq üçün, təbiətin çarxı dönməz bu çıcılız bir fərciyə. Mən loğmanı kamalımla ötəmliyim axı niyə. Qara günün ağ günü var. Yanağında lalə açar. Ağ saçları sağaldaram, sıx elərəm. Ağ saçları qaraldaram, sıx elərəm. Xəstə canı sağaldaram, sağ elərəm. Alnındakı qırışları yox elərəm. Mən ayıqam, mən sayıqam. Çala bilmədi lan məni. Yaşadacaq laylan məni, ey əbəssiz dünyam mənim, anam mənim, anam mənim. Allah sizin danağınıza, mənim danağıma rəhmət eləsin. Anamlardır. Mən deyirəm ki, ana olmasa şair doğulmaz. Şair kimdir ki? Əslində şairə nə hürmət eləyir? Şairə ağlattı necəm bu gecə? Ay Allah, Allah sənə dedim versin. Allah sənə ağır versin. Mənə elə gəlir ki, siz elə məni kimi halal atanın, ananın evladısınız. Atama da qoy yazdığım şeiri deyim. Atam gəlib getdi Bakıya. Yadıma gəlir. Onda mən tibb ünusunda oxuyurdum. Həm də tibb qardaşı işləyirdim. Gedirdim, görürdüm ki, hərdən gecə saat təxminən 3-4 arasında vızıblar çağırış gəlirdi. Və gedirdi adətən ya məhkəmə olurdu indiki. Üzünü mürdəşir yumuş məhkəmələrdən, hüquq işçiyə birinci katiflər olurdu. Həbə gedir görürdüm ki, evdə təxminən bir dənə buldoq it var, bir dənə də arbatdır, ya Belarusdur, ya Rusdur, ya Yahududur, ya hər nəsə bizdən döy. Katif dəşi apşin infarktdır, hər nədir. Hə, onda nəsə elə həmin dənə də atam da gəlmişdi. Bizim tibinusun yataqxanası da təmirliydi. Bacılarım bir balanca dardaxmada qalırdı. Atam da gəldi orada, yatacaq biriydi. Səhərətən düzdür, çox gözəl keçirdik. Adamın mənzili yox, rəygen olsun. Yaxşı dedik, güldük. Atam da çox elə nə tərdin, həqiqi mənada ziyalıydı. Yaxşı gözəl əhvalatlar söylədi, səhəri çox gözəl qarşıladı. Nəsə sonra, atamı yola salandan sonra bu, xəyalımda bu şeir canlandı. Elə dəhralda qələmi aldım. Deyirəm, atam gəldi uzaq yolu. Sor soğuqatlı, əli dolu, könlü dolu, kəndimizdə körpələnmiş, başımızda səpələnmiş, dörd baladan olsun halı. Atam gəldi, gətirdi əynində, dörd il əvvəlki paltarı. Atam gəldi, gətirdi əynində, ata həsrəti, ata intizarı. Atam gəldi, bu gəlişdən duydum nələr, duydum nələr. Bunu yazsam çatan deyil qələm dəftər, yazmasam da ürəyimə ağrı dələr. Bu gəlişdən mən oxudum, ağız sərbət, zəhmət sərbət. Bu gəlişdən mən oxudum harunlara sonsuz nifrət. Çox şükür ki, atam mənim xəsis deyil, xəbis deyil. Müftəxorlar məclisinə doğma deyil, əziz deyil. Atam deyər, pul səpən insan qolu sınmalıdır. Atam üçün bir qəfik də gərəklidir, mənalıdır. Atam gəldi, düzlük deyən ərlərə güldü getdi. Atam gəldi, yüzlük yeyən ərlərə güldü getdi. Atam gəldi, bircə gecə qala bildi. Bunu bizim gen Bakıda, qəhqəhəli şən Bakıda, bir dardaxma, bir yatacaq, bir də dörçə bala bildi. Atam gəldi, amma bilmirəm, niyə, nədən? Sizdən nə danım, nə gizlədim, ha dostlarım mən? Qabarlı əllər tikən, adam deyə haray çəkən, üzü bərbəcəkli, içi tərtəzəkli, saraylara söymədi getdi. Nə yaxşı ki, o alçaqların qapısını döymədi getdi. Allah sizi var eləsin. İndi isə seyfətimizə başlayalım. Deməli, mən danışım da şair.
Danış kardeş, danış. Ordubad internet məktəbində oxuyuram. 1974-75-ci illərdir. Bizim bir Nərgiz müəlliməmiz var idi. Bütün belə uşaqların sevimlisi idi. Sonra deyəsən tarix müəllimi işlədi orada həmin məktəbdə. Orada bizə belə rəhbərlik eləyirdi bizim sinifimizə. Bir gün onun ad günü idi. Getdik onun ad gününə. Bizim sinif uşaqlara yığışdıq, getdik bir 6-7 nəfər. Ordubadda orada bizdə çox tarixi bir yerdir, gözəl bir yerdir. İnsanların da tayı bərabəri yoxdur. Nəsə, məclisdə biz də şagirdikdə durduq hərə qızın ad günündə anaya şeir deyirdi. Ayağa qalxan anadan şeir deyir. Nərgiz xanımın da bir yaşlı, Allah rəhmət eləsin, nəhali bir atası var, o da otur kənarda bilə baxır. Kişi birdən qayıtdı ki, abala, bayaqdan belə baxıram, siz bu Nərgiz deyir, anasından deyirsiniz. Bunun bəs bu əmələ gəlməsində bunun dədəsinin bir rolu olmuyor, belə ancaq anasını tərifləyirsiniz. Onda biz də ataya şeir bilmirik. Ata haqqında şeir yazdırmış, yoxumamış orta mədəbdə. Bizim sinif uşaqlarından bir nəfər vardı. Dedi ki, mən deyirəm, qalxdı ayağa dedi ki, demişəm min dəfə can deyirəm can dədəmə, kimdə nə hünər var ki tutan yoxsan dədəmə. Allah var eləsin. Nasıl gözəl yazın. Gələn də gəlir də. Həm öz valideynlərim düşdü yadıma. Sağ ol. İndi qardaş, o köylü tağlı kişilərin övladlarıyıq. Türk övladlarıyıq. Allah millətimizi var eləsin. Mən indi bu Atalı Analı Dünyam kitabında deyirəm ki, doğrudan da bu kitabın hamımıza müqəddəs adı yeni deyil hamımız üçün. Amma hamımız üçün doğma olan bir mövzudur Atalı Analı Dünyamız. İndi o kitabın ön sözündə mən bir şeyə baxıram ki, orada mən dünən yox sıraha gün Əvəd qardaşın ikinci cildini oxuyuram. Orada da görürəm o Azərbaycandakı o gərgin dövr, o gərgin dövr, bu gərgin dövrü hər halda bu tarixi bir prosesdir, Qurban bəy. Yəni ki, o kitabı Əvəd bəy orada hansı ki təsvir elədiyi səhnəni, hekayəni təxminən 2012-ci ildə qələmə alır. Düzdür, o tarixdən bu tarixə də 10 il vaxt keçir. İndi həmin proses getdikcə nə tər ki, xəstəlik insanı aparır, o bir müddət insan diri olduqca o bilinmir, son nəticə ölümlə təsdiq olunur. Hər halda Əvəd qardaş onda da şərə qarşı öz fikrini bildirir. Yəni, dinlə, imanla və sahib zamanla danışır. Yəni, sahib zaman timsalında elə vətənin, millətin o sahib zaman əsgərinə layiq olan övladlarının yetişməsini arzulayır. Mən də indi həmin hissədə burada təxminən belə bir yeri var ki, burada onu deyirəm ki, elə kitabımın həm çapını düşünürəm belə, deyirəm ki, xülasən mən ibadət əhliyəm, namaz qılıram, bacardıqca İslam dininin şərtlərinə əməl edirəm. Müqəddəs kitabımı Quran-ı Kərimdə tez-tez mütaliə edirəm. Orada hər bir surə və ayələrin də əbədi olduğuna, müvəqqəti varlığından sonsuz dəfələrlə çox inandım. Belə surələrdən biri də 40 ayədən ibarət olan 75-ci Əl-Qiyamət Qiyamət surəsidir. Mənim bu kitabımı oxuyan kəslərə bu haqda məsləhətim belədir. Yaxşı olar ki, məni yaxşı başa düşmək üçün Qiyamət surəsini bütün oxuyun. Sonra da Quran-ı Kərimi yalan sayan kafirlərə Qiyamət surəsinin dediyi 34, 35, 36, 37, 38, 39, 40-cı ayələri oxuyuram. İndi də Əl-Qiyamət surəsinin 34, 40-cı ayələrini diqqətinizə çatdırıram. 34-cü ayə, vay sənin kafirin halına vay. 35-ci ayə, yenə də vay sənin halına vay. 36-cı ayə, məgər insan elə bilir ki, o başlı başına icazəsiz buraxılacaq. 37-ci ayə,
Məgər o ata belindən ana bətninə tökülən bir qətrə nüftə deyilmi? 38-ci aya sonra laxtalanmış qan oldu. Allah onu yaradıb surət verdi, insan şəklinə saldı. 39-cu ayət sonra da ondan bir kişi, bir qadın olmaqla iki cift yaratdı. 40-cı ayət elə isə o Allah ölüləri diriltməyə qadir deyilmi? Bu ayələri oxuyaraq hansı məsləkə qulluq etdiyinizi, hansı inamın sahibi olduğunuzu müəyyənləşdirin. Mən isə nəinki Qiyamət surəsindən anlam, hətta onun ayələrinin doğruluğunu doğurduğu bir çox fikirləri əvvəlcədən duyuram. Nədir o fikirlər? Əvvəlcə bu fikirdəyəm ki, Şimali Azərbaycan hüdudlarında yaşayan insanların simasına diqqət yetirək. Onda görərik ki, burada yaşayan insanların çoxunun üzü boğulmuş qara göy rəngindədir. Yəni, onlar cəhənnəm əhlidirlər. Bu boğulmuş qara göy rəng ən çox ixtiyar sahiblərinin rəngidir. Bu o deməkdir ki, onlar haram yolla məmləkətin sərbətlərini tıxadıqlarından elə eybəcə rəngə düşüblər. Yəni, onlar çox ərslaf adamlardır. Əlbəttə, onlara inanan kütlə də onlarla eyni həm rəng və həm də eyni günah sahibləridir. Ölkə əhalisinin çox az qisminin üzünün rəngi isə olduqca nurlu simadır. Bunlar halal urucu ilə yaşayan möminlərin simalarıdır. Beləliklə də bu fikrə gəlir ki, Şimali Azərbaycan onda 21 ildən çoxdur ki, cəhənnəmin dib ocağıdır. İndi keçir ki, həmin ocaq daha da dərinləşir. O dövrdə deyirəm ki, yazıçılar bunun haqqında, indi söhbət şəklində deyim, deyirəm ki, artıq yazıçılar birliyində yazarlar sürüsü var və onlar da yazıçılar birliyi qələm sahiblərini, ələl xüsus da bizim müqəddəs xalqımıza gələn o şairləri elə fisala salıblar ki, onlarda demək olar ki, şairə xas olan xüsusiyyət qalmıyor. Deyirəm, şair var ki, zorlatdırdı, şair də var zorladılar. Daha şair qalmadı ki, nə şair var ki, zorladılar. Bunlar şairi bu qədər alçaltmaqla, bunun özü də qiyamətin bir əlamətidir, Qurban bəy. İndi mən keçən dəfə oxuduğum bir şeirin istəyirəm o davamını da, yenə burada da davamını, davam istəsən. Sizinlə söhbət başlayalım. Haydan? Cəm belirlə, mən tribunanı verim sizə. Hə, nə olar, laf gecəl, hə. Həmin istəyirəm davam edəsiniz. Sizinlə başlayalım. Qalın. Oxudu, tribunanı. Ne oldu? 2 saatdan bir. Eliyərəm, siz dediyiniz qədər də davam eləyərəm. Hə, deyirəm, sağ ol. Mən həmən türk idim, mənim son zaman Sultan Vahəddin dadıma yetdi, sonra şər qüvvələr tor qurdu yaman, mənim türklüyümü tarmar etdi, türklüyüm çəkdiyi sonsuz zülümdür, türk millətim qalıb gödü qan yaşdı, indi Azərbaycan dilim dilimdir, Qüzey Rus başlıdır, Güney Fars başlı, vətən niyə bütöv olmur deyim mən, vətən bütöv olmayınca zülümdür, türk olmayan türkü necə öyüm mən, yadlar tökən başıma öz külüm, türk külümdür. Bir haşiyə çıxın bu dəmdə, təbim dilə gəlib desin bu yerdə, namus qeyrət qala bilməz əsirdə, nənəmlə, nərəmlə fəryadım ərşə yüksəlir, mənim şeirlərim qeyifdən gəlir, mən nə karıxmaram, nə duruxmaram, mən şeir yazmaqdan qəti qorxmaram, üsyankar şairim olub gül sorxum, indi də söyləyim gül sorxumdur kim, o necə bünövrə, o necə himdir, o vətən eşqinə necə hakimdir, gül sorxum Təbrizdə dünyaya gəldi, deyirlər Yusifdən də gözəldi, Lələ Hüseyin xan əsliydi onun, Öyküşü xanlar nəsliydi onun, mehin yarı haqdan butası idi, yoxsa bəxt ulduzu batası idi, mehinin adından özü gözəldi, duruşu, baxışı, sözü gözəldi, dönsə qızıl gül tək həyalı idi, gül sorxu mehni ilə nəfəs alardı, mehin onu xoş xəyala dalardı, onlar yaranmışdı eşq şəlməsindən, çıxanmırdılar eşq cazibəsindən, bu eşqi gizləyib itirənmirdilər, bu eşqi dilə də gətirənmirdilər, baş açanmırdılar bu sirlərindən, uzaq qaçırdılar bir-birlərindən, aylı gecələri xoşlayırdılar, ayla eşqdən söhbət başlayırdılar, tutardılar bu saf eşqin qolundan, keçib gedərdilər karvan yolundan,
son görüş yerleri danıldı duydu. Bu da belə sevda, belə yazıydı. Göz görüb könül də seçmişdi belə. Onlar 15 yaşı keçmişdi belə. Birdən sonra çatdı bu xoş xəyalət. Ölkəni bürüdü aclıq səfalət. Yayıldı qorxulu xəstəliklər hey. Hamı qaldı aciz, hamı oldu şey. İnsanı taqətdən saldı qızdırma. Ev qaldı adamlar qalmadı amma. Qansız əcəl dönmüşdü ən xainə. Həkim də qalmışdı canı hainə. Mehinin atası olsa da loğman. Şevcili qızına tapmadı dərman. Mehin köçüb getdi Gülçorxun deyə. Gülçorxu köçmədi bilmədi niyə. Gülçorxunun ahı ərşə dayandı. O vətən eşqiyle alışdı yandı. Azadlıq aşığı çağırdı ellər. Onu candan sevdi azad könüllər. Səttərxan, Məhəmməd, Şeyh Cəfərlə, Məhəmməd Əmin Təh mütəfəkkirlə, müqəddəs əqidə məsləş dostuydu, həm rək, həm dəki çörək dostuydu, bir səngərdə doluşub gecələrdilər, döyüş meydanında əsr şirdilər, Rızaxan Pəhləvi onu asanda, xalqına üst tutub dedi son anda, dayan demə, dur demə, düşman qanından qızarmasa qüruruma qurur demə, qan tökülsün gərək, qan, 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 qan tökülməsə, qan tökülməsə, zülmət qalacaq üçün doğan, olmayacaq bütün Azərbaycan, bu sözlər mənim də amalım olub, uçub pərvazlanan xəyalım olub, öz türküm, öz əhlim, əyalım olub, öz ağlım, düşüncəm, kəmalım olub, mən öz bənd bərəmi hər an aşıram, o böyük Allaha hey yaxınlaşıram, zülmətlərdə dan yerini sökürəm, bütöv vətənimi nəzmə çəkirəm, nur ələnir misralarım boyunca, için hər misramı için doyunca, ondan Allahın da avazı gəlir, Allahın nəzri, niyazı gəlir, bu gözəl avazdan qafa keylənməz, bu nəzir niyazdan qarın pilənməz, olun əmin kimi, əmin insanlar, Allahın nurunda kimin insanlar? Mən indi həmin hissədən sonra keçirəm. Demək, əvvəlcə dediyim kimi mənim Babəkim var, Şəttər xanım var. Onlar can içində, canımda candır. Mənim sönməz ruhum, həyəcanım var, əbədi, əzəli Azərbaycandır. Mən Fatihəm, İstanbulu almışam. Məni Osman Qazi doğub Türkanam. Mən böyük nadirdə Turan olmuşam, mən İbrahiməm, tam Azərbaycanım və deyərək həmin işləni davam edirəm. İndi hal-hazırda, yəni həmin o türk axını gəlir burada nələrə çevrilir. Hal-hazırda 70 illik, 71 illik Sovet Qırmızı Bolşevik rejimindən sonra indi də demək olar ki, 90-20-31 illik qıpqırmızı Neobolşevik rejimini əvvəl eləyən, demək, davam eləyəndə yeni millət yaranıb. Demək, bu millətin əsas əksəriyyəti Azərbaycanın düzeyini idarə eləyənlərdir. Demək, struktur Moskvaya bağlı olan strukturdur. İkincisi isə günöyünü idarə eləyən Oğuz türklərində olan dəyişikliklərdir. Demək, söz yox ki, millətin genini, nüvəsini, qanındakı tərkibi və beyin qatlarındakı dərinaltı, şuuraltı qatlarda olan dəyişikliklərə demək olar ki, müvəffəq ola bilməyiblər dəyişdirməyə. Amma buna baxmayaraq, istər Fars şovinistlərinin təxminən bir əsrə yaxın o taydakı Oğuz türklərindəki distrafiyalar, deqradasiyalar, anomaliyalar, anormallıqlar, analogluqlar, yəni ki, bizim Güzey Azərbaycanında tez-tez deyirlər yaltaqlar analogu olmayan biz Azərbaycan bir dövləti qurmuşuq. Bu həqiqətən onlar yaltaqlanmaq mənasından deyəndə, hərfi tərcümə mənasında demək olar ki, Güzey Azərbaycanın dünyada yeganə analogu olmayan dövlətdir ki, prezidentindən arvadı, bir şey prezidentdir, belə bir şey yoxdur. Və eyni zamanda o sülaləyə dair olan gör 6-7 akademiya çıxıb, nələr çıxıb,
hamısı aydındır. Her sahədə analoğu olmayan, eyni zamanda Azərbaycan, Güzey Azərbaycanına məxsus sərvətin indi hardasa milyonerlər, milyarderlər tutulur, həbs edilir. Amma o hakim aliyə dair, yəni ona ən yaxın olan təkcə bəylər, o birisi xanlarlar, o birisilər, bu birisilər yoxlananda görürsən ki, onlarda nə qədər haram sərvət toplanıb. İndi bu milli dəyişdirmələri mən belə ifadə edirəm. İndi bunlar yeni millət yaradıb. Burada millət sözünü bizim Oğuz türkləri anlamında başa düşməyək. Yəni ki, ataqlar sürüsündən yaranan millət dırnaq arasındadır. Eyni zamanda hakim təbəqədən yaranan millət də yenə də dırnaq arasında işlənir. Və bu yeni milləti mən belə ifadə edirəm ki, millətimə göz dəyməsin, ay Allah. Daşda, qayada da otlaya bilir. Ağanı görəndə yumaqdır, valla, belini dizini qatlaya bilir. Yox, yox, millətimə kölə demərəm. Mədəsi başına girib, neyləsin? Gedən yurtlarını tərifləmərəm. Birə beş artım ki, verib, neyləsin? Yox, yox, millətimə pozğun demərəm. Evlənəndən boşananı çox tutsa, azğın talançıya azğın demərəm. Haqqı tapdananın haqqı yox tutsa. Yox, yox, millətimə qorxaq demərəm. Alınmaz qaladır, qala millətim. Ağlı olmayana çarçaq demərəm. Ağıl çatılmır ki, ala millətim. Yox, yox, millətimə rüşvət yaraşmır. Rüşvət olmasaydı, zillət olmazdı. Bəs rüşvət dövləti deniyə aşmır? Rüşvət alınması dövlət olmazdı. İrişmək, mırışmaq, yala hürənlik, aşınalı oynaşlıq siyasətdir mi? Eydirmə, geydirmə, uzaq görənlik, ən ifat uğraşlıq siyasətdir mi? Gör nə qərəvəlli söz qoşuram mən. Qurumsaqlar belə sözlər deyənməz, buyunuzlu qurtlarla toqquşuram mən. Buyunuzlu qurtlarsa türkü yeyənməz. Mət nəşələn amillə, məsti xumar ol, qədəblənib hətta batır səsimi, yandır dərimi soy, budursa haq yox. Olum sührə verdi, olum nəsimi, onlardan əsitir axı deməyim. Deməli, ölməli türk belə millət. Türk öz sözündədir, amma millət dırnaq içindədir. Haqqımı hey tapda, afərin deyim. Yeriklə qanıma, yeriklə millət. Qanımı tam soğub, içib qutarsan, çığna cəsədimi, çığna, a millət. Nə qədər türk varsa, içib qutarsan, kül elə küllükdə ağına, a millət. Türk namuslu, türk qeyrətli elə dərk, haqqa, ədalətə türk aşıq millət. Sən o Oğuz türkünə qəti etmə ərk, onlara nə göz ver, nə işıq millət. Mən öldüm, nə xeydi incəlsin qəlbin. Yüz ağla, yüz sızla bu əhvalıma. Yerin cəhənnəmdir bunu bil yəqin. Çevrilmişsən vəhşi eşşək zalıma. Vəhşi eşşək zalımı mən Qurandan izah eləmişəm. Ona görə, yəni Quranda olan ayədən gələn bir fikirdir ki, onu burada işlədirəm. Yerin cəhənnəmdir bunu bil yəqin. Çevrilmişsən vəhşi eşşək zalıma. Ən vəhşi eşşəklər, ən varlı zəngin, ən vəhşi eşşək də millət olmayıb. Səni türk eləmək deyildir mümkün. Çünki səndə türkdən nişan qalmayıb. Milli ziyallar zırlaşıb yaman. Bir Quran ayəti oxuyan olmur. Milli görba görlar cırlaşıb yaman. Cənnət behişt ətri qoxuyan olmur. Yaşamaq müsibət zillət olubdur. Fikri düşüncəni haçalayırlar. Yurt satanlar alı millət olubdur. Qalan yurtları da parçalayırlar. Türkün Qarabağı hayka arsaqdır. Qarabağ Azərbaycandır. Amma gör Qarabağın neçə yerlərində aşağıdan tutmuş xariyyətən hal-hazırda ermənilər yaşayır. Hələ də çox belə qürurlu, qüvvəli arxayın danışırıq. Daha doğrusu biz danışmırıq, biz ürəyimizdə olanları düşünürük və hakimiyyətin səyləmələrinə dəhralı reaksiyalar veririk. Türkün Qarabağı hayka arsaqdır, o alim millətə ağadır dığa,
ya o alim millet erkek dişi sarsaqdır, ya erkek tısbağa, dişi qurbağa, milletin mənliyi fıstık qabığı, milletin büqarı küllük təpəsi, milletin kimlerde qalıb torpağı, milletin qocalıb burada körpəsi, bu millətdə millileşim mənzərə, millet nə edirsə çox əcəb edir, millet əcrafları yığıb bir yerə, qeyri millətlərin ətini didir, köləlik milletdən əl-ayaq çəkir, millet köləliyə hey sığal çəkir, millet diktatorlar, despotlar əkir, düşünən başlarda şorqolar əkir, əclaflıq virusu tez yoluxdurur, əlinə keçəni göz qırpımında millet haq deyənin ağzını cırır, qocalmamış canda qoymur canda, millet gitmək çıxara gedir kör, millet zırpılıqda yebalıqdadır. Millet zırpılıqda, yebalıqdadır. Bu inceliğe fikir verin. Haq yan yanından ayrılmayıp hiç. Erməni həmişə dalında bir yan şəkilçisi var familiyatında, adında, soyadında. Millet yebalıqda, ovalıqdadır. Biz öz dilimizə Türk dili deyə bilmirik. Bu məsələni biz dilimizə gətirir. Dünyanın tarixin bu dövründə özümüzə Türk deyə bilmirik və dilimizi dövlət dili eləyə bilmirik. Gör, bundan böyük bir yakıçılıq var mı? Hala hamımızın adının dalında da bir ov, yev, ova yevalar var. Bunu da deyirəm, elə artıq bir şey demirəm. Deyirəm ki, millət yevalıqda, ovalıqdadır. Milli dəyuslarla, dəyuslara eyləmə xitab. Mən nə tər deyim ki, nə tər deyim ki, mən o 91-ci ildən buna bir yerə yazıb pozuma düşüncəmə görə bir qara qəpi alamıram. İndi bu yazdığım kitaba nə tər çevirim? Allah bunu qəzetində yenə çap edib, bugün mənim əlimdə olub bunu xalqıma çatdıra bilirəm, ona can sağlığı versin, ona çətinliklərdən çıxarsın. Milli dəyuslara eyləmə xitab, mən deyim ki, məni vururlar, şikəst edirlər, onlar mənə nə deyirə hələ yaşayır, biz istəyirəyələ bu, nə tər yaşayır. Onun milli nəfsi nəcis qoxuyur. Milli dəyuslara eyləmə xitab, onun milli nəfsi nəcis qoxuyur. Milli böyüklərsə oxumur kitab. Çünki onlar dollar, euro oxur. Keçən dadda dedim, deyirəm, ala bu kitabın sayıya gətir, amma köhnə dur. Köhnə dur, tamam, dəyişib yediyinlə, vəzifəsinlə, hər şeyinlə. Dönüb başqa bir məxluqa çevirir, deyir, nə danışır, nə kitab, hə? Milli şəbəklər də ərşə yüksəlir. Şəbədə eyləyir yan-yanlar ona. Milli qarğalarsa ilhama gəlir. Ölmüş monologu gətirir cana. Mən oğuz Türkiyəm, yerim göyüm var. Mən bilgəyəm, köküm üstə duranam. Mən xaqan, mən sultan, paşam, bəyim var. Mən həm Azərbaycan, mən həm turanam. Mən cümlə ümməti sirdaşı seçəm. Tanrı qübləsinə yüksələn türkəm. Sıldırım qayalar, uçurumlar keçən, türklük zirvəsinə yüksələn türkəm. Eyni zamanda mən keçən söhbətimizdə Allah şükür Paşazadi ilə bağlı da bir şey dedim. Dedim ki, onun dalında deyiləm, azdan çoxdan biraz dedim, onlar Rusa farsa xumarlanarlar, onlar baranlanar, himarlanarlar, onlar Avropa ilə tumarlanarlar, onlar günah tutub hey carlanarlar, köləlik türklüyü belə əridir, gedən vətən türkün itən yeridir, türk də göydən uçan hürü pəridir, baş bilənlər hey fitnələr qurarlar, əri arvadı ilə yerə vurarlar, oğlundan nakamanatan qurarlar, qızı usmamışdan tez uçurarlar, bu onların milli dövlət borcudur, milli qeyrət, milli xidmət borcudur, milli İslam, milli hümmət borcudur, milli şeyxin, milli də var sərbəti,
birin biri bərəkətdi hər nədir, cəmaatı barmağında hərlədi, cəmaat da çərlədi ki, çərlədi, hərlədikcə bəhk ürün tərlədi, yedikdə də belə tamah olanmaz, cəhənnəmlik elə günah olanmaz, naşkürdən Allah agah olanmaz. Qalanlar da elə belə üzə çıxdılar, pısırlıqdan gəlib üzə çıxdılar. Baxanlar elmalar gəlib pısırlıqdan üzə çıxıblar və indi də ki, görürsən, əskərlərimizi vətənin ən qiymətli insanlarınla nə tər rəftar edirlər. Bunlar, mən xanların gözünə baxamıram, çox, bəzi istər Ramiz Meytevin gözünə baxamıram, həmişə əsəbi sakitləşdirən dərmanlar içirəm ki, ürəyim bulanmasın, ödüm ağzıma gəlməsin. Qalanlar da belə üzə çıxdılar, sıllıqdan gəlib üzə çıxdılar, çox müsibət, çox möcüzə çıxdılar, həm yırtıcı, həm baməzə çıxdılar, dərəni dağ deyə təriflədilər. Qaranı ağ deyə təriflədilər, ölünü sağ deyə təriflədilər. Hələ xoş arzudur, mətləbdir onlar, əslində əxlaqsız ədəbdir onlar, sosial fəlakətə səbəbdir onlar, vətəni sümürüb əridirlər hey, vaxtsız fəlakətə səbəbdirlər hey, milləti cəmirib kiridirlər hey, fırcır zırramalıq yeridirlər hey. Siyasi alimdir, təbibdir onlar. Bəs nə? Və tərtər cirayətində o general var idi, həkim. Siyasi alimdir. Bizim siyasətçilərin də çox alimdir. Millətin fəlakəti ondadır ki, alimi zalim olan millətin axırlar yaxınlaşır. Alim olur, həm də zalim olur. Demək, geydirmə alimdir də. Bunda alimlikdən. Elə bizim kəndimizdə bir dənə kişi vardı. Dörd dənə oğlu həqiqi alim idi, amma kar idi, nökər olmuşdu gəlib bizim kəndimizdə. Amma danışdıranda ilə gözəl danışırdı. Amma bizim alimlərə baxırsan, o Əli Əhmədovdu nəzivi idi, danışır bilə. Onun heç cümləsinin ayağından başını tutamıram, dilimizdə danışır. Amma cümləsinin ayağı başı, sözünün məntiqi mərəzi yoxdur. O indi bilməm nə sahəsi üzrə alimdir, doktordur, iqtisadçıdır. İqtisadçı sırlat gözəldə, Azərbaycan iqtisadiyyatında bir nizam çəkilində görə Azərbaycanın hər hansı bir akademiyada işləyən aliminə 300-500 manat verib onu yaşatmaq olarmı? Özü toylarda, şanlarda özündən xarici işgilər gətirib ki, rülqəmbər olur, şöflənir ki, bu oymağa, o birisi biraz xıstı-mıstı işgilər olmaz. Nəsə, siyasi alimdir, o da siyavuşun bir növüdür, siyasi alimdir, təbibdir onlar, bülbülü şeydadır, həbibdir onlar, yaltaqlıq toxunu səbibdir onlar, qorxunu gözlərə təpibdir onlar. Vaxt çatır, qaranlıq yarılacaqdır. Ədalət, haqdivan qurulacaqdır. Onlardan kimliyi soruşulacaqdır. Əziz dostlar, mən olmadım sərsəri. Bütöv vətən üçün yazdım əsəri. Bilin, ağlım kəsən ilk gündən bəri. Azad dövlətimdir dilim əzbəri. Onu öndər əmin bəylə qurmuşam. Ona varlığımla arxa durmuşam, kamil könül yandırmışam, can qovurmuşam. Nə vaxtdan beynimdir olan qan gölü. Rauf vurdu zərbə, beynim oldu qan gölü. Allah saxladı məni. Nə vaxtdan, amma onlar nə gözləyirdi? Deyir, bunun başından yaxşı xat çıxar. Nə vaxtdan beynimdir olan qan gölü. Duymur, məmur, nədir? Çalan qan gölü, deyir içim, varsa qalan qan gölü, nə göyçəkdir sənin xalan qan gölü, zırramalar, yırtıcılar başdadır, onlar pulu eşrədə xaçdadır, qanlı başım damaqlarda xaçdadır, qanlı başım damaqlarda xaçdadır. İndi isə bir qədər tariximizin bugününə aid. Və demək, mən keçən dəfə də dedim, indi də bu fikir haqqını deyəm, düşünürəm və incə də Əli Əhmədin iqtisadçı xalq təsərrüfatında məlum olduğunu bilirdim. Elminin sahəsini dəqiq bilmirəm. Mənim rəhmətlik daim də orada vaxt işən kafedra müdürü olub və əmtərşünaslıq fakültətinin dekanı da olub. Məsələn, müəyyən xəbərlərim var xalq təsərrüfatında kimlər olub, nə təri. İndi iqtisadi məsələ bundadır ki,
Mən keçən indi mən bir şey bütün Azər Fred'in dinleyenlərə onun Azər Fred alətinin 100 minlərlə dinləyicilərinə üz tutaraq deyirəm. Bunların içərisində mən Milli Məclisə üz tutmuram. Oradakı iqtisadçılara hər halda düşünürəm ki, o iqtisadiyyat sahəsinə baxan millət vəkili də hərdən danışığına fikir vermişəm. Səhv eləmirəm, sadəcə yuxarıdır. Belə müəyyən savadı var və eyni zamanda başqa bir millət vəkili də var. Vahid Əhmədovdur. Allah ona da can sağlığı versin. Hər halda ziyalı və gözü könlü çox adamdır. Və inanıram ki, onlar da mənlə həm fikir olarlar və təxminən mən demirəm, heç kim heç kim kimi düşünə bilməz. Mənim müəyyən fikirlərimi qəbul edirlər. Bir ziyalı kimi indi iqtisadi göstərici dövlət səviyyəsində bu maaşın təyin olunması, hal-hazırdakı inflyasiyanın ondan sonra bahalığın son həddə qalması və qarşıdan mən deyirəm, bəşəriyyət tarixinin, ümumi bəşəri bunu təkcə Azərbaycan miqyasında, çərçivəsində, coğrafiyasında göstərmək, Güney Azərbaycanı, Güney Azərbaycanı bu sahədə göstərmək düzgün deyil. Amma indi hər halda dövləti idarə edən adamlar da papağını, nə bilim, yaylığını qabağına qoyub fikirləşməlidirlər ki, bu qışdan milləti mümkün qədər sağ-salama çıxarmaq üçün mərhəmətə gəlmək lazımdır. Və indi qalanlar qoy iqtisadçılar ölçü pişsinlər. Heç mən də bu sahədə başqa sahələrdə mənim işim şeir yazmaqdır. Hər adamın bir işi, hər işin öz adamı. Şeirlə öz fikrimi çatdırmalıyam. Bəlkə o böyük yaradan mənə elə bir fikir çatdıracaq ki, mən onu cəmiyyətə ötürərək bununla daha böyük savab iş görmüş olacağım. Amma hər halda Azərbaycanın iqtisadi sahədə düşünən adamları, əlbəttə iqtisadiyyat naziri də var, maliyyə naziri də var, qoy Samirdir, kimdir, obrisilərdir, sonra Mikaildir, kimdir, obrisilərdir. Hamısı yaxşı, açıq başdan fikirləşsinlər ki, bu uşağı, dünyaya gələn uşağı himayədən məhrum eləmək olmaz. İlham Əliyev Azərbaycan vətəndaşlarının qarantıdır. Bu prezident vəzifəsini bu gün bu adam aparırsa bunu belə qəbul eləməliyik. Düzdür, mən mərdümədənə deyirəm ki, İlham Əliyev prezident vəzifəsini icra eləyəndən və mümkün olan seçkilərin heç birində ona səs verməmişəm. Amma buna baxmayaraq, mən verməməyindən deyil ki, hal-hazırda və verməsəm də mən həmişə hər hansı seçkin haqsızlıqlarla bərabər üzləşəndə həmişə ən birinci ona telegrama da vurmuşam, məktub da yazmışam. Bu cavab vermir, vermir. Əli Həsənov idi, günahkar. Vaxt gələr, ondan təzminat alaram. Eyni zamanda onu o vəzifədə saxlayan İlham Əliyevdən təzminat istəyərəm. Əlbəttə bu, mənim əgər sağ qalaramsa və hüquqi sferada yaranan yeni dövlət olarsa da və mən də sağ qalaramsa o dövrdə mən bunu edirəm. Bu başqa söhbətdir. Amma hal-hazırda bugün İlham Əliyev Azərbaycan dövlətinin prezidentidir. Azərbaycan xalqının qarantıdır. Və əslində bu qarant doğrudur. Bizim sözümüz deyil. Yəni ki, körpəmizdən qocamıza tək o böyük yaradan qarşında ən birinci cavabdeh olan adam, onu himayə edən adam Əliyev, Əli Soydək indi Yevin əleyhinə danışdıq ki, Yev bizə məxsus olan soy adımızda olmamalıdır. Əlsoy İlham Heydər oğludur. Və İlham Əliyevin də vəzifə borcudur ki, Azərbaycan vətəndaşlarını qarşıdan gələn bu 5 ay ərzində bəşəriyyət tarixində, mən indi bugün bunu deyirəmsə, artıq qabağımızdan gəlir dekabr ayının da 6 günü gedib, yanvar ayı, fevral ayı, mart ayı, aprel ayı, may ayı. İnşallah bu maya başa çatandan sonra ola bilər ki, bəşəriyyət tarixində müsbət tərəfə böyük dəyişikliklər baş verir. Ona görə xalqımız gələk, Allah heç bir xalqı, heç bir milləti, heç bir bəndəsini aclıqla, xəstəliklə, nə tər deyim, pis adamlarla təmasdan uzaq eləsin. İndi ona görə mən bu haqda danışıram və deyirəm, mən İstəyirəm ki, xalqımız mənim insan borcumdur bu.
Hələ gənclik illərində mənim belə bir şeirim var, deyirəm ki, nə tutarlı dayım əmin, nə gözəlləri heyrətə salan gör, nə qolumda taqətim, nə dizimdə qüvvətim var, rişxəndlə tüzüb keçəm, mənəm mənəm deyənləri dizin dizin sürüyəm, qabağından yeməyənləri, bircə varlı ürəyim var, həm göydaşdan sərt, həm ipəkdən yuxa, nə bara baxar, nə də ki yuxa, məni belə mən etmişsə ürəyim, özümdən mən nə deyim, ayaq altı eşən deyiləm, üfrülməklə şişən deyiləm, dost gözündən düşən deyiləm, ərşə qalxar gecə yuxum, insanlıqdır qorduğum, bu saf qəlbim, bu saf duyğum, kişi qalar gədələnməz, maskalanmaz, pərdələnməz, ömrüm boyu pərtələnməz, elə qazanc bu bəxşimdir, gəlib gedən nəfəsimdir, ölən kimdir, qalan kimdir, məni çətin anların aşı, daş qəlbinin boşdu başı, iç üzünü düz görsələr, gözünə kül fürsələr, belələri dinən deyil, tok qaban tək baxdılar, boynu yana dönən deyil, alabəcək yamaqdılar, yançaqlardan inən deyil, könlüm sözü Tanrıdanım, möhkəm durum, çaşmayım mən. Yaxşılara insan borcum, haq verir ki, yaşayım mən. Haq verir ki, yaşayım mən. Və yaxud başqa bir şeirdə deyirəm, mən insanam, işim düz də gətirir, tərs də gətirir. Tərs gətirəndə daha çox şad oluram, dağ çapan fərhad oluram. Mən insanam, qəmim qəmdir deyə atmıram, heç kimi ağlatmıram. Mən insanam, sadə kəndçi balası, yenilməz haqq ədalət qalası. İndi mənim atam əli qabarlı kişi olub, bizi halallıqla böyüdü. Heç kimin qarşısında sinməyib, sarsılmayıb, böyük kişi xanın nəslindən olub. Anam Məhsər ağanın qızı olub, Əfşarlar tayfasından olub. O da həyatda çətinliklər çəksə də, əri cadar-cadar olurlar, öz övladlarını halal süd əmizdirib, halallıqla böyüdübdü. Atama yazdığım bir şeirim var, deyirəm, atamın könlündə bəslənən dünya sehirli, ufsunlu, möcüzəlidir. Qabarlı ovcunda gizlənən dünya gözəl dünyamızın ən gözəlidir. Atamın gözündə gülür dan yeri, Atamın könlündə gülür dan yeri, atam ulların məsləkdaşıdır, atamın sözləri ipəkdən yuxa, atamın sözləri məhəkdaşıdır, atacan borcunu verdin şərəflə, kaş mən də qaytarım oğul borcumu, deyirsən atanı gəlas təriflə, məgər düşündüyün şairlik bu mu, yaxşı bax gülərir o şən cavana, yerişi duruşu görünə gözəldir, sənin isə qafiyən girdi mi dona, xəyalın cürbəcür heca düzəldir. Oğlumsan halına yanır ürəyim, canım ciyərimsən göz bəbəyimsən, uşaq deyilsən təmbih eləyim, tökülü bitirsən, təmiz geyinsən, yəqin məzəmmətim dəydi xətrinə, şeirində məni də danlayacaqsan, bir qəpik vermərəm 100 min sətrinə. Məni ata olsan anlayacaqsın. Əlbəttə, mən demək istəyirəm ki, biz halal ocaqda böyümüşük. Mənim ən çox sevdiyim söz halallıqdır, həqiqətən. İndi mən hələ 30 yaşıma çatanda belə bir şeir yazmışam ki, dünyaya bir dəfə gəlsə də insan, bir dəfə sözünü olma tərk yozan. Yəni, bu şeirində deyirəm ki, bu dünya, bu da mən, dünyam gözəldir, dünyam möhtəşəmdir, dünyam əzəldir, dünyam gizli deyən kişi deyildir, demərəm bu dünyam şeytan dünyadır, dünyam mərd insana meydan dünyadır, cüb kəsən oğrudur, yol kəsən quldur, nadanın yaşamaq qururu puldur, sən buruş, sən çarpış, sən yarat, sən qur.
Bu dünyam qorqudu sayan dünyandır. Şah Xaqan adını oyan dünyadır. Fədail yetişdin 30 yaşına. Xəyal getdi, varlıq çıxdı qarşına. Yenə can de torpağına, daşına. Can səni torpaqdan ayıran dünyadır. Bu torpaq bu canı doyuran dünyadır. İndi isə bu dövrü təsvir eləyərək yazıram ki, məsələn, mən Azərbaycanın müstəqillik eləyəndən elədiyi gündən və müstəqilliyə hələ 87-ci ildən bəri, hansı ki müstəqillik günümüz zətən də hər an gözüm Türkiyədə olubdu. Türkiyə Respublikasında olub. O vaxt Türkiyə Respublikasının prezidenti, Allah rəhmət eləsin, yeri behişt olsun, Turqut Ozal idi. Turqut Ozal haqqında demək düşünürdüm, onun nətər deyim, bir siyasi ictimai xadim kimi fəaliyyətini izləyirdim. O kişiyə mənim qanım qaynayırdı həqiqətən və həmin o dövrdə Allah rəhmət eləsin yadıma gəlir. Turqut Ozal bura gəldi. Mart ayının 15-16-sı idi, səhv eləmirəmsə, qaldı o günlərdə də gedəndən 2-3 gün sonra da Tanrının dərgahına qovuşdu, Allah rəhmətinə getdi. Onda ona şeir yazmışdım. İndi həmin şeiri oxuyum. O deyirdi ki, yadıma gəlir burada, rəhmətli Əbülfəzlə gedəndə deyirdi, mən Azərbaycanı günəş kimi parlaq görmək istəyirəm. Onun çox qiymətli sözlərinə mən çox şeirlər həsr eləmişəm. 21-ci əsr Türk əsridir, Turan dünyası epopeyama onu epigraf vermişəm. Mən həmin Turan dünyası epopeyam haqqında indiki nə ictimai siyasi xadimlərin, nə müxalifətdəkilərin, nə də sıravi ziyarların yürütmədiyi tamam fikrimi yürüdürəm və epopeyamla başlanğıc hissəsini demişəm. Hələ epopeyamdan çox hissələr müəyyən qəzetlərdə yazsam, internet saytlarında versəm də onu bitməmiş hesab edirəm. İnşallah onu əgər bitirə bilsəm də tam bitmiş bir epopeya kimi, sənət əsəri kimi özüm tərəfimdən qəbul eləndən sonra onu kitab şəklində çıxarsam, özümü çox xoşbəxt bilərəm. İndi yəni turançılıq dünyasını mənə elə gəlirdi ki, Turqut Ozal anlayırdı və duyurdu, dərk edirdi. İndiki Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan'da da onu görürəm. Rəcəb Tayyip Erdoğan haqqında buna çox-çox şükürlər olsun. Rəcəb Tayyip Erdoğan poemamı keçən sayda da dedim və əvvəlki hissələrdə də qəzetlərdə verdiyim demişəm. İndi rəhmətli Turqut Ozal rəhmətə gedəndə yazdığım bir şeydi. Sən Allaha qovuşmusan, bəs mən kimə dədəm Turqut? Yerim göyüm qan ağlayır bu matəmə dədəm Turqut. Bu dünyadan köç xəbərin ilrim tək vurdu məni. Sən köçdüyün 6 gündür dünya dərdi yordu məni. Bugün səni Türk torpağı öz qoynuna alacaqdır. Dədəm Turqut yerin cənnət, yerin behişt olacaqdır. Çox sevirdin Türk torpağı hər türkünün canındadır. Çox sevdiyin Türk torpağı hər türkünün canındadır. Ayrılmışsan səltənətdən, torpaq əzizlərin yanındadır. Tale gülər üzümüzə, rahat uyu dədəm Turqut. Dünya baxar sözümüzə, tarix boyu dədəm Turqut. Mən nə deyim tərifinə, Turqutumla türkün tanrım yanındadır. Tanrım, ruhum öpüb oxşa, nə nurluydu ümman qəlbin, zülmətdə də işıq gördün, sən millətə uruzu verdin, ümit verdin, arzu verdin, sən azadlıq təşnəsiydin, azadlığı bol böyüttin, azadlığı sevən türkə, gözün üstün sən yol etdin, sən deyərdin, hür yaranıb, hür də yaşar türküm mənim, bir-birinə arxa durub, bir də yaşar türküm mənim, yad millətin nə haqqı var, sərbətimi çapar çala, Tanrım mənə verən payı tutub məndən zorla ala, sən deyərdin hərb olmasa, əbəd dünya körlanılmaz, yaxşı bilsin qan içənlər, türkün zəbri, səbri zorlanılmaz,
Hər kimdə isə türk dünyanın ürəyinə, əsəbinə, türkdən qabaq gələcəkdir o tanrının qəzəbinə. Yada salın ermənini, çinli qanı coşdu daşdı, türkə qarşı azğınlıqda, qəddarlıqda həddin aşdı, zəlzələ ilə ermənin tanrım biraz aldı çöpün, gördü ki, yox ermənin iliyindən qaynayır çin. Dedi tanrım, erməni biş törəmədi, millət deyil, ermənin dərdi səri, sən verən dərs cillət deyil. İnsana xas hər nə varsa ermənidə çürüyübdü, o iblisdən, o şeytandan, cin şəhətindən törüyübdü. Nə haqqı say gözləyəndi, nə yaxşılıq biləndi o, o vətənsiz yaranıbdı, vətənsiz də öləndi o. Vaxtı türküm düzəlməli, çox-çox böyük səhvini sən. Vaxtı türküm düzəltməli, çox-çox böyük səhvini sən. Ermənini biraz qırıb bağışlamaq əhdini sən. Bil Qafqazda, türk yurdunda qala bilməz bir erməni, yoxsa türküm sıxar boğar, o göy səni, o yer səni, deyər mənim türkümə bax, deyər mənim ərkimə bax, yurt taladır, kənd yandırır, şəhər verir, gör kimə bax, yox qaradan artıq bir rəng, göz gözdən keçib daha, türk dayanıb kökü üstə, nicaf hərdi seçib daha. Allah Turqut Ozala qəni qəni rəhmət eləsin, onun əzizlərinə də bu dünyada səbir versin. O türk dünyasının böyük oğludur. Burada Türkiyə prezidenti və uzun müddət siyasi, ictimai xadimi olan Süleyman Dəmirələ də bir şeirim var. Onunla söhbət eləmişəm. Daha doğrusu Süleyman Dəmirəl mənim aləmimdə şeir həsrlənəsi dövlət başçısı səviyyəsindən gəlib çatmayıb. Dönsə də o sərsəm zamanə könlüm, ərilik açılıb düzündə qaldı. De olma haqqına bicanə könlüm, cuman qeyrətinin özündə qaldı. Olum qeyrətimin qulu qurbanı, qeyrətin uğrunda yandır bu canı, qoyma yerdə qalsın şəhidlər qanı, Qarabağ ermənin mizində qaldı. Tironlar, tiranlar, gör nələr etdi, ağlı olmayanlar ağlı öyrətdi, atət elə gəldi, belə də getdi, türkülər yadillilər çözündə qaldı. Turqut olanmadın, dədə Süleyman, qeydə qalanmadın, dədə Süleyman, yırdı alanmadın, dədə Süleyman, nəzərlər Öcalan yüzündə qaldı, dədədir keçirtmə hədər bir anı, göstər qüdrətini dəyiş fərmanı, tatdat, böyməmiş Ermənistanı, görsünlər köpüyü üzündə qaldı. Əlbəttə, onu eləmədi Süleyman Dəmirəl, yeməyinə, əsəbərinin sakitliyinə yəqin ki, çox fikir verdi. O dövrdə Türkiyə parlamenti də bəzi sözlər səyaxlayırdı. Mən onu deməliyəm, o sözlər düz o parlamentin həmin səslər əlbəttə Türkiyədən də hamısı türk deyil ki, parlamentin üzvləri və mən də millətçi də deyiləm. Məsələn, onlar hərdən elə parlamentin sədri falan da deyir ki, biz neyiniyək ki, orada xalq seçibdir, biz o prezident tanıyırıq, o parlamenti tanıyırıq. Amma götürəndə onlar biz danışmırlar, biz ziyalı kimi, parlamenti, dövlətçiliyi hamısını qoyaq bir yana, biz bir millətik həqiqətən. Bu millətin böyük bir ərazisi var. Bunu bir tarixi, coğrafi və insanlıq nöqtəyi nəzərindən də başa düşmək və ziyalı kimi danışmaq lazımdır. Demək, bir qardaş varlıdır, imkanlıdır, hər şeylidir. O bir qardaş biraz, nə tərdiyim, o loru dildə desək, o qədər də fərasətli deyil. Amma qardaşsan axı, sən gərək bunun halına yanasan, buna öz ən insanı, ən belə dost münasibətini bildirəsən. Hə, filan belə fesməkən elə. Hə, İngilis baxacaq, Fransız baxacaq, İtalyan baxacaq, o yan, bu yan baxacaq. O sən dəyən kimi. Yəni ki, necə deyərlər, əhdini deyəcək, sümüyünü da anatullayacaq. Amma sən də ondan betər danışanda adam söz tapanmır. Bunlar nə qatıqlayırlar, nə səyaxlayırlar, nə danışırlar. Bu nə danışıqdır, nə qardaşlıqdır, nə filandır. Hə, bax, ona görə mən deyirəm ki, yəni ki, elə danışmaq olmaz. Onda həmin onu deyən adamlar kimdirsə, tərcə eləyək ki, dədəsi də türkdür, anası da türk, amma danışığı türk deyil.
özünü Türkçəmi aparmır. Və indi mən burada bir şeirim də var. Onu da indi Türkçənin hələ dövlət başçıları səviyyəsində danışıram. Və o da Bülent Ecevidə. Türkiyə Respublikasının baş naziri. Aydındır ki, bu yaxınlara tam Türkiyədə söz və ixtiyar sahibi baş nazirlər idi. Bu Recep Tayyip Erdoğan'da da belə oldu və nəhayət onu prezidentlik səviyyəsinə çatdıra bildi, keçirə bildi daha doğrusu. Allah qalanını da uğur eləsin. Allah eləsin ki, mənim ən böyük arzum elə Türkiyə Respublikasında prezidentliyə aid də bizim Azərbaycandakı prezidentliyə, yəni bu vəzifə daha əsas vəzifədir. Və dünya siyasət aləmində də prezidentlik həqiqətən ən sayılan, seçilən vəzifədir. Həqiqətən, elmi cəhətdən belədir. Mən bu fikir deyəm ki, prezidentlik, indi bu şeiri oxuyun, Bülent Ecevidə aid və sonra o fikrimi izah edəcəm ki, prezidentlik, istənilən prezident nə qədər yüksək qabiliyyət sahibi olsa da, idrak sahibi olsa da, bu prezidentin beyni, qafası, hər nəyi, bu başı ancaq il yarım iki ilə yaxşı dözər. Ondan sonra davam gətirmir və cəmiyyətə hazırlamaq lazımdır demokratik ruha. Prezident nətərdir, mətəri şey olmamalıdır, tapılmayan bir şey olmamalıdır. Cəmiyyətin istənilən nümayəndəsi, gözəl qanunu, konstitusiyası, aparatı, parlamenti, kongresi, senatı, hər nəyə olarsa da cəmiyyət asanlıqla idarə olunacaq, hər bir düşünü biləcəkdir. Bülent, demək, Bülentə ən əvvəl Azərbaycandakı yaratmaz münasibətdən şikayət edilən, bu qanıma, ruhuma hopan insan idi. Ona görə ona işi şeir həsr eləmişəm. Deyirəm ki, Türkiyə Respublikasının baş naziri Bülent Ecevidə. Bu nə yaman dərd baladır. Hey dağ basıb o vaxt Bülent. Türk elləri qovqadadır. Onu bircə qovaq Bülent. Mənim dərdim, sənin dərdin. Nə çəkirəm bir görəydin. Öndəsən ki, indi mərdim, xain gözün o vaxt Bülent. Türkə Türk də sahibiyyə. Dayanmısan axı niyə? Başa eymə şöhlü məliyə gedibdir Qarabağ Bülent. Yatmısansa ayıl daha. Xilaskarım sayıl daha, mərdlə dolub bayıl daha, təzə başçı tapaq Bülən. Yoxsa nərələr çəkərəm, göyləri yerə tökərəm, ağ evi dağdar çökərəm, açılar çox qapaq Bülən. Boş başlar daş elərəm, çox sürlər faş elərəm, dövranımı xoş elərəm, gedər tənə qınaq Bülən. Görərsən kim taxtadır? Nə cədadır, nə saxtadır, əsil döyüş qabaqdadır, yerə girməz papaq Bülənd. Əzail ilahi sirdir, əməli bir sözü birdir, unudular vətən dərdi, haqdan yanar çıraq Bülənd. İkinci şeiri, əlbəttə adətən bir şeir kifayətdir, amma Bülənd Ecevidə ikinci şeirdə yazdım, ona görə yazdım bu şeiri ki, Bülent Ecevit Abdullah Öcalan'ı damlamağa müvəffəq oldu və PKK'nın tam təəssüflər olsun ki, nə tərdim, oradakı əsas da mərkəzi olan buradakı və digər yerlərdəki mərkəzindəki ocaqları söndürə bilmədi. İndi bu Erdoğan'ın dövründə müəyyən pillələrlə müsbət istiqamət alıb, inanıram ki, uğurla da başa çatacaq. İndi həmin şeiri Bülent oldu, şeirin belədir, İblis oldu, ara qatan, ahı mərşə Bülent oldu, dadıma tanrıdan çatan, Bülent oldu, Bülent oldu, astarı üzə çevirən, xaini yıxan devirən, Atatürk tək uzaq görən, Bülent oldu, Bülent oldu, açan açılmaz düyünü, yıxan yağının öyünü, yetirdi Türk dediğini, Bülent oldu, Bülent oldu, dağdan ağır dert götürən, merama məqsədə yetirən, Türkə intibah gətirən, Bülent oldu, Bülent oldu, düşünməyən şöhrət, atsan, körpə kimi məsum insan,
Bozgut seven koca aslan bülend oldu, bülend oldu. Fedailem ruhum azad, könlüm derya, üreğim çat. En çok sevip seçtiği vat, bülend oldu, bülend oldu. Birisi hakikaten, ben bir hekim gibi düşünürüm ki, insanın içi, yani iç dünyası, aydın dışı, beyin, boz maddesi, ağ maddesi bütün şöbeleriyle birlikte aynı zamanda beynin güzgüsü olan göz, aynı zamanda bedenin dahili organları, ürekti, ciğerlerdi, ağ ciğerler, kara ciğer ve dalak, mide, bağırsak, böbrekler vesaire hamısı sağlam olmalıdır. Əzələ sistemi, bax, bu cismən sağlamlıq olmalıdır. İnsanın elmi, zəkası, beyin, düşüncəsi, gözəl mühitdə yaşaması belədir. İndi bizim Azərbaycanımızın, mən bu gününü düşünəndə, yəni ki, mən də bir ziyalı kimi, bir şair kimi, bir publisist fikir mühərriki kimi düşünəndə, çıxış yolunu mən deyirəm, deyirəm ki, əlbəttə, mütləq Azərbaycan birləşməlidir. Amma tariximizin bir dövründə biz bugün nə eləməliyik? Tam demokratik şərait yaratmalıyıq. Birincisi, elə bir hadisə var ki, biz Doğu Türklərindən asılıdır. Bunu ancaq biz həll eləməliyik. Demokratiyanı öz güzeyimizdə və güneyimizdə. Bugün deməklə deyil ki, mən istəyirəm güneyə birləşim. Güzey deyil ki, mənə. Axı, biz burada gör nə qədər vaxtdır ki, Rusun təsiri altındayıq. İndi bu son dövrdə də çox mürəkkəbli sistem əsasında çox mücərrət vəziyyətə düşmüşük və bunun altında olan Oğuz Türkləri neynəsin? O toydakı günüdəkilər neynəsin? Orada hansı simbiyoz qarışıqlar olub? Burada nələr olub? Və buradakı fikir mükaliməti, demokratiyaya istiqamət yönətmək, yeni insan formalaşdırmaq, demokratik düşüncəyə gəlmək, üçün nələr eləmək lazımdır? Bunu əlbəttə dünya böyükləri də düşünməlidir. Dünya böyükləri, demokratik ölkələr, mən dedim də ən əvvəl hal-hazırda Rusiyanın Ukraynanın apardığı müharibə, təkcə Rusiya-Ukrayna müharibəsi döyür. Alçaq Putin istəyirdi ki, bir diktator kimi, bir despot kimi, bir analogsuz ağıldan məhrum debil kimi düşünürdü ki, o soxulacaq Ukraynaya, Ukraynanı şampırlayacaq, qapazlayacaq, xıncımlayacaq, nə bilim, qırdığını qıracaq, ondan sonra bir rahat nəfəs alacaq, ondan sonra Yanukovic kimi çaqqallardan birini oturdacaq orada, sonra da saksafonda, klarnetdə, nə bilim, qarmonda nələrsə uydurub toy bayram atəşkəşanlıq eləyəcək ki, deməsəm, bəs mən köhnə istəyirinin imperiyanın onurğa sütununda delədim, hələ o Medvedevdi, nə bilim, nə hansı heyvan başqa portuq oxdu, hər kimdirsə, o da İspaniyadan və necə deyərlər, Məğribdən Məşriqə Rusiyanın ərazisi olduğunu eləyirdi. Putin də aradı, səyaxlayırdı ki, Alyaska da mənimdir, onu da sahib duracam, nələr, nələr, nələr. Yəni, bu ağlın sahibləri və Putin də istədiyi buydu ki, hamı əlinə əğlin üstə qoyub, diqqətlə, mal kimi durub Putinin bu qəhrəmanlığını seyr edəcək. Ay sən öləsən, ay sənin kəmağlı axmaq alçıq, yer üzünün ləkəsi olan bir insan. İndi nəsə bu Putin məsələsini həll eləmək lazımdır. Yenə gəlir ki, Putin silahınla güclüdür. Mən onu açıq deyim ki, istər Amerikanın, istərsə də Avropadakı dövlətlərin, istərsə dünyanın müəyyən dövlətləri var ki, hansı ki onlarda ki, olan silahlarla Putinin silahları çox, nə tərdiyim, çox gerdə qalmış silah növləridir. Axırda Putinin bir müddət atom bombası olan yerdə saxlamaq lazımdır üçün onları yalasın, onların tozunu silsin, onunla fəxr eləsin, sonra onu beynəlxalq tribunala qaldırmaq lazımdır üçün o silahlar insanı qüdrətli eləmir. İnsanı ağlı, kəmalı, insanlığı qüdrətli eləyir. Putin də onunla məhrum yaranmışdır. Bu da onun nə tərdiyin, balşevikliyi, neobalşevikliyi və eyni zamanda rusluğu da burada var, rus şovanizmi var ki, onun qanında, canında bu alçaq fikir və bugün həmin rus şovanizlərdən o silahdan fərqli olaraq hələ
Nesə faizi Putin kimi düşünməkdə davam edir. Onu da yəqin ki, indi NATO-dur və dünyanın aparıcı devlətləri ölçüb biçib mərhələ-mərhələ həll eləməkdədir və inşallah mən dediyim həmin o 5-6 ay ki, bayaqlar dedim ki, aclıq olacaq, falan olacaq. Qoy Azərbaycanın dövlət başçısı da, eyni zamanda aparıcı adamlar da hamısı varlı adamlar. Hamısı ki, alçaq Piotr Peterburg'un əsasını qoyanda özü qədər varlı döydü. Onda Rusiyanın elə zadı nə tərdiyim, hələ dövlət kimi xəzinəsi zadı o qədər yox idi. Amma o cəngin boyarları, məmurları, zadəgənlərinin hamısını yığdı başına, özü də işlədi, onları da işlətdi. İndi Azərbaycanın dövlət başçısı İlham Heydər oğlu Əlsoy, Mehriban Arif qızı Paşasoy və sər və sər və sərlər dədəsinlə hansı ki bu şəbəkə hamısı zəhmət çəkməlidir. Deməlidir ki, Mikhail Cəbrayilov da öz iqtisadi birini işə salmalıdır, hüquqi cəhətdən də işə salıb çox mərtəbəli riyazi dilindən deyək, o möhtərzənin içində həll olunmalıdır. Xəzinədarlar bölgü, alçı, vergi çapılmalıdır və bunlar olacaqdır. Görəcəksiniz, indi məni qınayanlar çox olar, amma ki, yəni ki, hadisələr çevrildikcə başa düşəcəklər ki, bunlar xaçlanmalı və xalq acından qırılmamalıdır. Bilirsən, adam aclıq, Allah deyir, heç kimi aclıqla sınağa çəkməsin. Elə bir vaxt gələ bilər ki, biri çıxardıb bir tikə çörəyini yeyəndə, o birisi gəlib onun qapmalıdır, nə tər ki, it sümü üstündədir. Yeri gəlmişəm, bir yaxşı misal çəkim, qoy hamı bir az nəticə götürsün. Bilirik ki, Türkiyə tarixində yəni ki, hansı ki, Mövlana Cəlaləddin Ruminin necə böyük ağıl, zəka, mütəfəkkir olduğu və onun məsnəvisi və s. böyük şeirləri, fəlsəfi məktəbi fikri hamımıza bəllidir. Mövlana demək, şöhrətinin ən yaxşı dövründə, cavanlıq dövründə, təxminən 32-33 yaxında Sultan İzzəddin eşidir ki, Mövlana adında belə bir gözü könlü, çox geniş düşüncəli, dərin əxlaqı, mədəniyyəti, biliyi olan bir mütəfəkkir var. Deyir, gedim onu bir ziyarət edeyim. Nəsə buna iki kisə qızıl gətirir. Sonra yaxşı dadlı, tamlı, aşbazlarınla, planla, qızıl qabda, mərmədə falan da gətirir. Deyir, Mövlana, səni ziyarətə gəlmişsən. Nəsə o qızılı paylayır. Bütün o yoxsullara, o məktəbdəki kasıb uşaqlarına dərs deyirmiş, onların valideynlərinə, planlarına. Sonra o gətirdiyi yeməkdən də qızıl cəmi də yenə ən kasıbından birinə verir, qaşığından bir yerdə. Öz taxta qabında o yeməkdən götürüb bir adı deyir. Sultan baxır ki, ədə bundakı ali cənablıq, xeyrxahlıq, milyardda biri bunda yoxdur. Deyir, ey Mevlana, nə xoşbəxtəm ki, mən sərin dövründə yaşayıram. Gözəl də gündür, gəl bir çıxaq. Yaxşı çəmənliyi seyr elək, dünya baxır. Mevlana deyir, nə olur, Allah ki, o şagirdlərinlə birlikdə, sultanla birlikdə gəzintiyə çıxırlar və bu dəmdə görür ki, çöldə də köpək, qancıq və balaları günəşin altında çəmənlikdə nə tərdiyim, xoş əhval ruhiyyada oynaşırmış balalarınla, hamısı bir-birindən. Sultan deyir, mən xoşbəxtəm də xoşbəxtəm, mənim ölkəmdə itdə, pişikdə, hamısı, hər nə varsa da mehribandır ki, Mevlana gülür, deyir ki, hörmətli sultan, mən bu dəqiqə sizin fikrinizə aydınlıq gətirirəm. Şagirdlərini yolluyur, gedib deyir, əbala bir 10 kilo yaxşı təmiz ət al, 10-15 kilo da sürtümü al, gətir, gəl. Ancaq sürtümü. Nəsə gətirir ətləri, tikə-tikə tökür itlərin qabağına. İtlər küçüklərinlə, balalarınla, hamısınla qancıq köpək yiyir. Daha da ləzzətlə oynaşırlar, fırlaşırlar, gəl görəsən. Ondan sonra bir xeyli keçir, gəzirlər o anı, bu anı söhbət edirlər və nəhayət növbəti sümükləri atmaq vaxtı gələndə elə ki, itlər də acıblar, sümüyü o da artır, bu da artır, bir-birinə alqana qərq edir. Sultan deyir ki, ey böyük sultan, indi bax canan,
Bax, bax, bax. Görürsən mi? O vəhşi mehribanlıqdan əsər əlamət qalmayıb. Bax, indi mən sizə bunu deyirəm. Necə deyirlər sonra ola bilər ki, o qəflətdə ki, insan qalır, pis vəziyyətdə qalır. Deyir, bu mə bir dəyən olur. Mən dedim də. İndi bir adın gələcək, 3-4 ay, 5 ay, hər şey görəcək. İndi onun bəyəxləri başqa bir yerdə bir çıxışımda demişəm ki, ay Xanlar, ay Elmar, ay Pılan, ay Nəcməddin, ay Ramiz, ay Pılan, o şəbəkə, ay Pılan, ay İlham, ay qardaş, ay bala. Deyin də dolvarlarım, deyin. Amma bunu vaxtı ikən görün ki, o göydələnlər boş qala bilərsiniz. Vaxtı ikən məni deyir ki, sən neynirsən, nə qayırsan, sana 289 manat azlıq edir. Bunu general düşüncəli bir adam deyir. Mənim bir professor dostum var. Getdim, gördüm. Elə qanı qaradı. Deyirəm ki, professor, niyə biləsən? Məşhur İbdiyacığın qalın-qalın kitabları çıxardıb görsən. Cərrah nə təri tanımış vaxtı ikən deyirəm də. Hansı ki, xaricə getmək istədi. Onda da ona Heydər mani olmuşdu. Həmin adam deyir ki, ay Fəzal, mən neyinim? Mən 256 manat maaş alıram filan yerdə. Ailədə də məndən başqa işləyən yoxdur. Adam başına 8 manat gəlir mənim aylıq qazancım. Bunu sən düşünürsən mi Ayləm Əliyev? Bunu sən düşünürsən mi Acızəl Hüquqşünas Mikail Cəbrailov? Bunu sən düşünürsən mi Atamir Nəbil Nəyi? Amma Aliyyə Naziri. Bu iqtisadiyyətlə, bu bölgüylə özünüz özünüzü dolamışsınız, cəmaatı dolamışsınız. Hə, neyinim, nə deyim? Mən cəmaatı havalandırmam da. Mən deyirəm, mən vətən eşqi ilə havalanmışam, mən belə havalanmışam, hər qaşqınınla bir qovalanmışam. Amma siz başqa bir havalanırsınız. Qoy bir misalda gətirim, sonra şeylik keçək. Bir hökumdar olur, bunlar kimi olur da, bir məntiqsiz, mənasız, həris. Suyu yanan torpaq çəkən kimi var dövləti çəkən. Xərçəng xəstəliyi orqanizmdəki üzvü birləşmələr tümür orqanizmi kaxıksi edib Heydərin gününə döndərən kimi. Başa düşmürlər, ibrət də götürmürlər tarixdən. Nəsə bu hökumdur ki, gör. Cəmaat nə tərdidir? Bizim kimi indiki vəzirdir. Gedir hökumdar, vəzir göndər cəmaatının adi paltarda arasına. Gedir görür ki, Cumhuriyyət yaman ahva edir, hökumdara da çür, vəzirinə də çür, obrisinə də çür. Gəl oldu ki, deyir, qələt edir, bahalaşdır, geçsin ana. Belə deyir, başda deyir, sana söz deyirəm də. Deyir, elir, belə bir neçə dəfə yolluyur, elə çığır, bağır, daha nə deyir, nə qarğış, nifrin, nələr, hamısını deyir. Görür ki, da hökumda son variantı əl atır, ifrat, böhrandan o ana keçir. İndiki analog olmayan dövlətimiz demişkən, eləyir bütün cəhdi daha biri ki, bununla qutardı. Vəzir də yoruluyur, vəzir gedir. Ya gedir ha. Cəmaatın ən tüp yerinə gedir, gedir ha. Hamı gülür, qaqqa çəkir. Kifdədir, elə bil hamısı ya bir litr, iki litr içibdir. Gəlir, deyir, ki, ya keçib, deyir, nə olur? Deyir, nə olacaqdır? Hamısı gülür, kifdədir, qonub gedirlər. Deyir, dur, geci ilə qaçaq. Bizi dəhəl nəhbalatını çıxınayan kimi çıxınayarlar deyir. Sən nə danışın, havalanıblar. İndiyətən ahıf var idi, ağıl başda yox idi. İndi bunlarda ağıl yoxdur. Ağılını itiribdi, acda qılınca çapar. İndi bunu mu istəyirsiniz? Bunu da dedim. Demdim, indi isə mənim, yəni ki, Türk dünyasının prezidentlərindən danışdığım dövlət başçısı hal-hazırda Türk dünyasının və dünya siyasətinin ən görkəmli övladları sayılan və dünya siyasi arenasında böyük nüfuzu halal zəhmətindən, alın tərindən, ağlınla, dərrakasından qazanan Rəcəb Tayyip Erdoğan haqqında da dedim. Hər halda hamı da bildi ki, və bir qədər əvvəldə dediyim kimi də bəlli oldu ki, az qala Erdoğana buna da müşkürlər olsun Rəcəb Tayyip Erdoğan şiirimə görə də az qala bəzi adamlar məni basıb öldürmüşlər. Şükür Allaha, yaxşı qutarmışam hələlik. İndi isə mən Barack Obama'ya yazdığım şiiri bəzən mən də insanam, öz-özümə deyirəm, bəlkə mən səhv eləmişəm, Barack'ı belə tərifləmişəm filan. Amma indi o Joe Biden haqqında
onun müdafiəsindən, indi o çeşkilərlə bağlı olan çıxışlarına da fikir yetirdim. Və görürəm ki, həqiqətən kişinin oğlu təpədən dırnağa, ona dədəsinin çörəyi halal olsun, Genuya'da yediği çörəkdə, sonraki həyatda qazandığı uğurlarda ona müraciətim var. Bu əvvəllər yazmışam prezidentliyi dövründə xoşum gəlib yazmışam. Elə buna bununla yazmışam amma bunu ümumilikdə müəyyən payımadı. Bunu sünnilikdə müəyyən bir hissəsini oxumaq istəyirəm. Müraciət burada Balzakın bu sözünü epigraf vermişəm. Deyir, hökümdarlar hakimiyyətdə olduğu illərin, şairlərsə əsrlərin, qərinələrin və kainatın hökümdarlarıdır. Sonra yazıram ki, demokratiyanın beşiği sayılan ABŞ'ın son illərdə dünya demokratiyasına xəyanətini nəzərə alaraq ABŞ prezidenti Nobel mükafatı laureatı Barack Hüseyin Obama'ya müraciətim. Qarinəli əsir keçib neçə-neçə min illikdən, bəşər adlı nəsil keçib neçə-neçə min illikdən, kəhkəşandan yer üzünə enəm, neçə üzlü prizmalı Obama ilə üzüzəyəm. Ey siyasət meydanında köhlən yoran Barak Hüseyin, kəhkəşanda mən günəşəm, sən ağ evdə çıraq Hüseyin. Əvvəl sənə müsəlman tək əssəlamın söylüyürəm. Mən salama layiq çəsək can da qurban eləyirəm. Gözlərini gözlərimə tək salamımı alırsan mı? Salamıma layiq olub rəhmətullah olursan mı? Bərk çatılır qara qaşlar, qız çəkilmiş düyün kimi. Söylə çətin günün var mı sınandığın bugün kimi? Hər bir ilkin qiyamətdir bilirsən ki, sonu dostum. Lövf-i məhbus önündəsən, heç unutma bunu dostum. Mən can deyil, ənsaf ruham, bədənsizəm, kəfənsizəm, vallah billah zamansızam, la məkanam, vətənsizəm. Səni hardan, hara çəkib gətirən bir Allaha bax. Yer üzündə törədilən qətli ama günaha bax. Ey şərq oğlu, unutdun mu? Günəş şərqdən doğduğunu, anan nənən çırmalıyıb inək qoyun sağdığını, qışdan yaldan çıxan baxdı el yaylağa köçdüyünü, yay payıza dönməmiş də atanın ot pişdiyini, sən bəlləri dırmaqlayar, yabalayar, taylayardın, sən atanın göllərində əsr oxu saylardın. Çərk çəmbərin bir sırlanan gərdişində, gedişində mərdanə idi duruşun da, səmimiydi gülüşün də, düşünərdin dərin-dərin, dilinə söz alanda sən, görünməzdin kələkdəsən, hilədəsən, yalandasən, oyanardın hər səhəri nurlu adam səsinə sən, şükür deyib yaradana, yollanardın dərsinə sən, elmləri təşnə-təşnə öyrənərdin, götürərdin, xəyalında şərqi qərbə gərdin, aydın açıq sözlərində məktəblikdən bəllənərdin, sən bəşərin ələyində sovrulardın, ələnərdin, kamil insan olmaq sənin ən müqəddəs arzun idi, alın tərin, əl qabarın, bərəkətin uruzun idi, Genuyanın uzun müddət ingilislər ağasıydı, onun azad səhərindən Obaması doğasıydı, zənci əslin, zənci nəslin, zənciliklə zəngin idi, al-qırmızı boyanmayan qara parlaq rəngin idi, sən bəşərin vəhdətindən panteistlik səndə çoxdur, elmin helmin, hərisi sən, gözün toxdur, körünün toxdur, sən abışa gələn baxdı, el bir uğurlu yol söylədi, bunu çoxu istəsə də Allah sənə ol söylədi, George Washington heyrətindir, ağlın kəsən gündən bəri, yenilməzdir, alınmazdır, açıq aydın söz səngəri, nə üçün bəşər fası olsun, nə üçün gözü qıpıq olsun, nə üçün başçı quldur olsun, şantır mantır çapıq olsun,
Quldurdakı öz quldurluq dövlətini quracaqdır. Kim haq desə, tütməsini ağzından bərk vuracaqdır. Ali insan idrakının misilsiz söz müdürəti. Körşalmasın haq deyən, haqqı deyən hər insanın kərk fitrəti. Mən şairəm, söz zərgəri, söz əyyarı, sərrafıyam, insanlığın cırtısıyam, insanların ən safıyam. Bir silahım kağızımdır, bir silahım qələmimdir, qeyfdən gələn səda ilə dinən könül aləmimdir. Despot, vandal, ata oğul, buşları mən pisləmişəm. Sən kongresmen olan baxdan səni batçı istəmişəm. Sən çaşanda vacibdir ki, haq yolunu göstərim mən. Yalnız qeybin sədası ilə sənə layiq sözlərim mən. Əsəblərim gərilibdir. İndi isə burada arada xeyli yer verməmişəm. Və Barack Obama'nın bəzi cəsarətsiz addımları daxili böyük işdir. Əlbəttə, mən şairi həmişə biraz tələsir. İndi həmin hissəni vermişəm, arada böyük ixtisar vermişəm. Əsəblərin gərilibdir, taxtın taraz olacaqdır. Sən mən türkə gəlxor baxma, yerimi türk alacaqdır. Sakson, maton, demokratik, nöyüd, qazda boğulacaq. Azərbaycan birinə tək, nə vaxta tək sağılacaq. Nə durmuşsan, ver cavabım, ahım naləm tutar səni, qəzəbimin sapandısa cəhənnəmə atar səni, səni ali bilməsəydim, səni batçı istərdimmi, mənə layiq batçım kimdir, aç gözünü göstərdimmi, sosiyologlar ayıqdımı, sərvaxtımı, xoruldarmı, tufan qopub leysan yaxsa, sevdə daşlar xarıldarmı, nə masonam, nə həmasam, nə də ondan qeyrisiyəm, oxu dövlət tarixmi, əmin bəyin varisiyəm, əmin bəyin fitrətinə ən müqəddəs andım dedim, mən sən bəşərin heyrətisən, nə dedim səyandım dedim, axı ne üçün yerə indim, çarçaşanda dayanmadım, bir Allahla ayıq durub, yerdə yatıb uyanmadım, yerdə yatan Məhəmmədsə, mən yerə də inməliyəm. Üç Məhəmməd başına mən pərvanə tək dönməliyəm. Üç Məhəmməd başına mən pərvanə tək dönməliyəm. Biri Məhəmməd Peyğəmbərdir, biri Məhəmməd Əmindir, biri də Əmin Məhəmməddir. Hansı ki, əvvəllər danışmışam. Üç Məhəmməd başına mən pərvanə tək dönməliyəm. Məhəmmədin birisi Peyğəmbərim Əminimdir. Bəşər üçün ondan əziz insan yoxdur yəqinimdir. Məhəmmədin ikincisi dövlətimi Quranımdır. O Zaburum, o Tövratım, o İncilim, onun ali təfəkkürü, onun sevən qəlbi olub, o mühərrir, mütəfəkkir, onda şair təbi olub, zəlzələlər, vəlvələlər, ondan kənar ötüşməyib, Azərbaycan türk dünyamda. Elə dahi yetişməyib. O azadlıq alovunda səməndər tək yanıb gedib, son nəfəsdə doğma yurdu həsrət ilə anıb gedib, onun zehni yığcam bitkin həm də aydan arı olub, Azərbaycan azadlığı tükənməyən varı olub. Böyük məslək saf əqidə təmiz vicdan sahibiydi. O azadlıq mücahidin xeyrin şərə qalibiydi. O ən çətin məqamda da sarsılmazdı mətin idi. Tiranlığın dağılması ona haqdan yəqin idi. Axund Hacı Ələkbərin gözlərinin onurudu. Adar atasının adıdır. Axund Hacı Ələkbərin gözlərinin onurudu. Azərbaycan dövlətinin təsdiqinin qüruruydu. Qoy, burada bir tarixi faktı da deyim. Axund Hacı Ələkbər və demək Məhəmməd Əmin Rəsulzadənin atası olub, böyük nəsildəndir, türk nəslindəndir.
500-600 il elə qədim Bakının Nuxan kəndində yaşayıblar. Eyni zamanda Məhəmməd Əmin Rəsulzadənin anası Zal qızı Zeynal demək Şamaxıdan gəlibdi. O Şirvanşah Manucehrin nəslindəndir. Bu uzun tarixdir. Bizim kəndimizdə Zirəddin adında bir palançı gəlmişdi Şamaxıdan. 63-cü ildə öldü. Demək olar ki, palançılıq eləyib, yaxşı palanç idi. Bir də çox güclü adam idi. Qətib adında da bir qızı, Münəbbər adında da arvadı vardı. O da Zal qızı Zeynalın nəslindən idi. Sovet dövründə Şamaxıdan qaçıb çox yerləri gecə-gecə gəlib Gədəbəyə çıxmışdı. Məcid adında bir kişinin damında qalırdı. O tarixini danışmışdı. Dağ çaşan, demək, kürə timək üçün qayalığı yaranda da rəy partiyi bölmüşdü. Allah ona rəhmət eləsin. Bunu o, mənim babamla, nənəmlə, onun arvadı Münəvvər, nənəm Mələklə, babam Hümbətlə də onun özü dost olmuşdu. Onları danışmışdı. Hə, deyirəm ki, tiranlığın dağılması ona haqdan yəqin idi. O ən çətin məqamda da sarsılmazdı, mətin idi. Axund Hacı Ələkbərin gözlərinin onuruydu. Azərbaycan dövlətinin təsdiqi idi, qüruruydu. Amerikada George Washington hər kimdirsə deyim sənə, şərq də elə minnətdardır bizim Məhəmməd Əminə. O dediyi haq sözləri kimsə təhrif edə bilməz. O haq yolu ondan qeyri kimsə belə gedə bilməz. Vətən üçün kimi varsa o hamısını qurban verdi. Yenə onu cümlə bəşər sarsılmayan niçbin gördü. Turgut Oza söylədiyi o türk ətri bu ətirmi? Türk yeriyir başı üstə düz yerimə kəm kəsirmi? Türk nə qədər alver etsin? Alver türkü səlver etsin. Türkdən olan namlı sismət arlaya qəd qeyrət getsin. Arlaya qəd namus qeyrət daha türkdə artıqdır mı? Onlar da mı bazarlıqdır? Onlar da mı satlıq mıdır? Mənəviyyət tapdalanıb, mənlik əldən gedirsə də, yer altında hər nəyin var çıxıb eldən gedirsə də, pulsuzların səslərini saya alan yoxdursa da, pullulara dərd dadanan xaricilər çoxdursa da, 20 il haq səsimi neftə qurban verirlərsə, demokratik libaslar qazancı baş görürlərsə, despotizmi bu millətə ağır miras qoyurlarsa, saylanı saymırlarsa, saymayanı sayırlarsa, bu bəşəri xəyanətdir, bu bəşəri cinayətdir, Qarabağın qayıtması kəllə paça hekayətdir. Belə Obama deyirəm, səmtini dəyişsin söhbət, gəl sənə söyləyim, bəs kim olmuş üçüncü Məhəmməd? O mənim ən istəkli, sevimli, əziz əmim idi. Qəlbi güldən incə, vicdanı da təmiz əmim idi. Çox xeyrxa, alicənab, mərhəmətli insan idi. İnsanlığı səxavətli, könüllərdə dastan idi. Kimsəsizlər dayağı idi, müdürklərin oyağı idi, zalimlara, dinsizlərə, despotlara oyağı idi, haqsızlıqla barışmazdı, haqsızlığa qənim idi, günəş kimi ətrafına nur paylayan əmim idi. Günəş kimi ətrafına nur paylayan əmim idi, zülmətləri aydınlığa çıxarardı öz nuruyla. Sevilərdi ürəklərdə saflığı ilə, qururu ilə, bir Allaha baş əyərdi. O çünki Allah qadir idi, ən isə kamil insan olması ilə nadir idi. Ali tibbi təhsilli idi, universitet bitirmişdi, əczaçılıq sənətini götürmüşdü. Xeyli müddət Aşqabadda aptek müdürü olmuşdu o. Neçə-neçə fəxri adlar, mükafatlar almışdı o. Aşqabadda əzacılıq ehtiramlı, nüfuzluydu. Amma vətən eşqi ilə onun könlü dopdoluydu. Aşqabadda tibb naziri onun yaxın dostu idi.
bir gün açıp öz sırrını o dostuna belə dedi. 20 ildən çoxdur ki, mən sizin eldə yurt salmışam. Demirəm ki, yaşlaşmışam. Demirəm ki, qocalmışam. 44 yaşın tamamında var cavanlıq gücüm mənim. Sizin eldən vətənimə başlanmalı köçüm mənim. Nadir dostu çox qəmlənir əmmin bu təklifindən. Deyir dostum, bilirəm ki, çox əzizdir doğma vətən. Vətən haqqa şeirlər də çox şükür ki, sadır aram. Tapşıraram sənə layiq bir aptek də verər nadir. Hörmətinə, hörmətimi artığı ilə görər nadir. Amma əmin, unutma, amma mənim unutma dost, sən dostluqda vəfalısan. Dostluq Allah vergisidir, bu sirdən də çoxalısan. Əmin belə Aşqabaddan Bakımıza köç elədi. Adına layiq apteki də o nadirdən ala bildi. 12 il aptekdə o çox hörmətli müdür oldu. Yoxdur xəstə mərd əmimdən pul vermədən dərman aldı. Əmim Hatəm Səxat Bakımızda məşhurlaşdı. Gedib hərbi cəhbələrdə əskərlərlə sürfə açdı. Çoxlu dərman bağlamalar aparardı əskərlərə. Şeir qoşub ruh verərdi o yenilməz mərdərlərə. Belə-belə əmimlə bağlı danışıram və nəhayət əmimin Əli İnsanov tərəfindən aptek müdürlüyündən çağırılması və başına gələn sözləri dilə gətirirəm və onu istələri vermək istəm, danışmaq istəmirəm. İndi yəni dediyim odur ki, bu poema çox poemadır. Barack Obama'dan gözləntilərinin sonra mətləb üstə gəlinəni danışıram və Miracın əsərində də mən həmin hissələri, həmin hissələr haqqında söhbət edirəm və mən yenə də bəşəriyyətin gələcəyinin demokratiya olmasını dönə-dönə nicatın hal-hazırdakı dünyada bunu deyirəm və indi yeri gəlmişkən mən keçən söhbətimdə dedim ki mən Allahın verdiyi hər dərdi məmnuniyyətlə qəbul edirəm və Allaha canım fəda. İndi yəni gözümdə ətrafımda olan demək olan keymələr, qulağımda olan insultun qalıq əlamətləri məni çox incidir. Sol gözümün görməməyi, onda əməliyyətə möhtəc olmağım. Həmin bu hansı ki 17-ci ildə Yazıçılar Birliyində olan üzüləşdiyim hadisə, daha doğrusu mənə qarşı olan olduqca vəhşi cinayət hələ də açılmamış qalıb. Bugün yeri gəlmişkən Tərtər hadisələrində, Tərtər cinayətində o neçə olan insanların başına olan qanlı olay, mən deyirəm hansı ki Azərbaycan Yazıçılar Birliyi haqqında mən onu deyə bilərəm ki, Azərbaycan Yazıçılar Birliyi hansı adda olursa, hansı mənanı daşıyırsa, hansı nə eləyirsə də Azərbaycanın müstəqil dövləti üçün ondan əsas, ondan vacib olan bir təşkilat, bir qurum yoxdur. Əlbəttə o dəyişilməli və dövlətin, ümumiyyətcə dövlətin özü yaxşı mənada dəyişilməlidir. Tam demokratik əsaslarla dövlətə qurulmalıdır. Amma ki, hal-hazırda bu laf keçə-keç dövründə də böyük işlər görülməlidir. İçin yazıçılarımız mənəviyyətimizin durulması, mənəviyyətimizin saflaşması istiqamətində böyük işlər görə bilsin. İndi mən bu gözüm, ay gözüm demək şeirini istəyirəm hörmətli dinləyicilərin diqqətinə çatdırım. Daha da nurludur könlüm sabahım, gözüm Allahındır, sözüm Allahın deyərək gözüm şeirinə 8 hecalı şeir formasıdır və orada gözümü bu hadisəni deyir, Peyğəmbərin yanına bir dostu gəlir, bu hekayəni danışım, sonra əsəri oxumağa başlayayım. Deyir, ya Peyğəmbər, yaman çətin vəziyyətdə qalmışam, mənə bir 100 manat verərsəm, deyir, verərəm, varımdır. Nəsə, Peyğəmbər gətirir 100 manatı verir, deyir, sənlə bir balaca söhbət eləmək istəyirəm, deyir, eşitirəm Peyğəmbər. Deyir ki, əgər mən sən de görüm, fərz eləyək ki, mən səndən bu keçilə barmağını istəyirəm, onu maniyyəçiyə satarsam, deyir ki, fərz eləyək ki, dar ayaqda qalmışam, bədəndə satıram, məsələn, 50 manata, 60 manata, 30 manata, belə-belə
bütün bədən hissələrini, qolunu, qılçını, başını, göydəsini, hər yanını, o daxili orqanlarını çatdıqca da Peyğəmbər qeyd elətdirir. Axırda deyir ki, sən de görüm gözümü maneçiyə çatarsan. Deyir ki, ya Peyğəmbər, mən ona qiymət qoya bilmərəm. Peyğəmbər gülümsəyir. Deyir de görüm, ay balam, sən də necə yaşayırsan ki, bu qədər sərvətə sahib olan insan başqalarına açırsan, deyir. Əlbəttə deyir, sən gözəl zamanada yaşarsan, sonsuz sərvət sahibi olduğunu dərk edersen, bu mənada mən gözümü sonsuz xəzinələrdən də qiymətli bilirəm və başlayıram. Cəmi cismimə bərabər, qalam qismimə bərabər, xəbər ismimə bərabər, həm gecəm, həm gündüzüm, gözüm, gözüm, ay gözüm. Vətən dərdin zor mu olur? İçin dolu qor mu olur? Haq şairin kör mu olur? Qarışır cığırım, üzüm, gözüm, gözüm, ay gözüm. Doğrudan da kəndə gedəndə hərdən gözümdə çox qəribə vəziyyətlər olur. Elə bir gözümə qor tökülür. Ya burada da tez dərhal göz həkimlərinə deyirəm, dərmanlar alırca deyirəm. İndi onu deyirəm ki, vətən dərdin zor mu olur? İçi dolu qor mu olur? Haq şairin kör mu olur? Qarışır cığırım, bizim, gözüm, gözüm, ay gözüm. Ya bədğur uğra uğradı. Ya bədğur kəsti doğradı. Mən yetmək kim qarğadı? Əsir ayağım, dizim, gözüm, gözüm, ay gözüm. Bəd gözə mi gəldin görən? Bəd sözə mi gəldin görən? Görünməyir dağın, dərən. Qəm gölündə mi üzüm, gözüm, gözüm, ay gözüm. Sənsiz de kimim, nəyim var? Dağ, dağ, beynim, rəyim var. Nə arxam, nə köməyim var. Nədən inciyim, bezim, gözüm, gözüm, ay gözüm. Kimə deyim, dərdim kimə? Kim toxunar sarı simə? Elə enim zildəm bəmə, inildəməsin səsim. Gözüm, gözüm, ay gözüm, deyirlər hey Quran oxu, ayələrə göz düz toxu, şəfalıdır Quran şoxu, Rəbbimdir qadir kəsim. Gözüm, gözüm, ay gözüm, iynə dərman çox çox baha, canımdan bezim mi daha, yenə də pənah Allaha. Doğmanım olum özüm, gözüm, gözüm, ay gözüm. Qaranlıqdı nur gədim mən, tor bəbək billur gədim mən, beynimi qat-qat kəsim mən, illəti kökündən üzüm, gözüm, gözüm, ay gözüm. Gözümə ait bir aparatda dedilər ki, çox bahalı, adını da tam yadımdan çıxıb, 3000 neçə euro orada yoxlanıb, o qat-qat bütün təbəqələrə həm beyində, həm gözdə, həm torlu bir şadı görmək lazımdır. Onda dopu idi, nədir belə? Niyə düzü tərs görürəm? Qalmır şeyrim, irş görürəm. İçin-için önkürürəm. İçinə necə dözüm, gözüm, gözüm, ay gözüm. Kövrək könül şişətiyəm. Nur kümmüş şişətiyəm. Yedəyəmi düşəsiyəm, yerəmi düşür sözüm, gözüm, gözüm, ay gözüm. Mənasızdır dünya qəmi, ömür mənalar cəmi. De körlük da, deyəmi, ona mı quzu kəsim, gözüm, gözüm, ay gözüm. Axı kimə neyləmsən, namərdə nə söyləmişəm. Zülmətə nur eləmişəm, kömrə dönür közüm, gözüm, gözüm, ay gözüm. İnsanlar divanələşir, daşlaşır, bicanələşir, dollar bağır öfkə deşir, qəlb sınır, sınmır tilsim, gözüm, gözüm, ay gözüm. Qohumlar qapımı açmır, ümidimə işıq saçmır, çat daxmam yıxılıb uşmur, daxmamla yox qərəzim, gözüm, gözüm, ay gözüm. Bir qohumu pisləmərəm, ona pis gün istəmərəm, güldən ağır söz demərəm, mizandı haq tərəzim.
Gözüm, gözüm, ay gözüm. Varlı çatı bohumdu o. Kanım, canım, ruhumdu o. Hem ferehemdu o. Ne de boz üzgör kedim, gözüm, gözüm, ay gözüm. Gel kınama kohumu hiç. Kim suçlusa suçundan kes. Pul top ile gelir son köç. Var ihsanım, çerezim. Gözüm, gözüm, ay gözüm. Bu ne görkem, ne duruştu, ne çarpışma, ne buruştu. Kazancım gafik kuruştu. Esettir can kafesim, gözüm, gözüm, ay gözüm. Can tıncıkır, can darılır. Canım hayattan kurt, can tıncıkır, can dartılır, canım hayattan kurtulur. Topaktan kabrim yırtılır, kabrime çiçek dizim, gözüm, gözüm, ay gözüm. Bu da dünya hokkasıdır, çiçek de son kakkasıdır. İndi çille şakkasıdır, keçer çok çille yazım. Gözüm, gözüm, ay gözüm. Ahır nece şair oldum. Anadan şair de oldum. Şairlikle yaşa doldum. Artık söz kime lazım? Gözüm, gözüm, ay gözüm. Çekildim ağır sınağa. Yoksulluk saldı kınağa. Düz dedim, düştüm kırağa. Hayattan yandı izim. Hayadan yandı üzüm. Gözüm, gözüm, ay gözüm. Dost haksayı kesip yedir. Düşmen yıl tek esip yedir. Hamı menden küsüp yedir. Mendem senden küsüm. Gözüm, gözüm, ay gözüm. Sensen fəxrim istiharım. İlk baharım, son baharım. Ata ana yadigarım. Ölünce sensen besin. Gözüm, gözüm, ay gözüm. Bacardığı yalan, talan, məni yaman günə salan, laf pis günə düşdüm balan, var haqdan ibrət dərsim, gözüm, gözüm, ay gözüm, nə söylədim namus, qeyrət, vətənə, millətə heyrət, yazıb, yarat, öyrən, öyrət, bir çıxmız, minin, yüzüm, gözüm, gözüm, ay gözüm. Çıkmıram bu cihana. Baş götürüm destana. Hanı ata, hanı ana. Kötü iki azizim. Gözüm, gözüm, ay gözüm. Yolan halkı çok ders yolur. İnsaf et demek eyv olur. Adalet sözü qeyb olur. Açılmır bət bənizim, gözüm, gözüm, ay gözüm. De bunu niyə görürsən, söz sarayına hürürsən, iblis, iblisəm dərs verirsən, getsəm var mı varisim, gözüm, gözüm, ay gözüm. Sözdən halı naxışlaram, ərişlərəm, arqışlaram, insanlığı bağışlaram, insanlıqdır munisim. Gözüm, gözüm, ay gözüm, cah bir sözden kalanıram, cah bir sözden talanıram, cah bir sözden alınıram. Söz gerektir, bir nesin, gözüm, gözüm, ay gözüm, yaltaqdan şair olar mı, korkaqdan şair olar mı, nahaqdan şair olar mı, yok deyir hak merkezim, gözüm, gözüm, ay gözüm. Xaqani şairlər şahı, Nizami sözün Allahı, mən də Füzulinin ahı, tapılmazdır əbədim, gözüm, gözüm, ay gözüm, şairlər var sürü sürü, mürtəd dinsizin biri, araqdır, nəşədir şeiri, çoxdur qırmam gilizim, gözüm, gözüm, ay gözüm. Məst olublar, uçsun onlar, ərşi gürşü qutsun onlar,
Nəsir varsa aşın onlar. Bəs mən niyə tələsim? Gözüm gözüm ay gözüm. Haqsız tözə yersiz yanma. Qum tək toz tək xırdalanma. Söz mülkündə qurdalanma. Qalmasında mərəzim. Gözüm gözüm ay gözüm. Anla dərk et bu həyatı. Harayla eli el atı. Oxşama layla bayatı. Olubdu doğrum düzüm, gödüm gödüm ay gödüm. Kahkaşandır aşıqalı, ələskər aşıqlar zalı. Necədir göyçənin halı? Ağ aşıq kimsəsizim, gödüm gözüm ay gödüm. Eşqimin ruhu canıyam, əbədi tərcümanıyam. Öz leylimin məcnunuyam, özgə nə leyli gəzim, gözüm gözüm ay gözüm. Bir yaşımda sönmə canlan, vaxt tamamsa keçim canlan, keçmədən təmiz atsanlan, cin çıxar, din çıxar bu bəhsim. Kim çıxar bu bəhsim, gözüm gözüm ay gözüm, təcaili anlar hamı, əlindədir eşqin camı, söyləyir son tapşırmamı, var isə tək möcüzüm, gözüm gözüm ay gözüm. Nə gözəldir, var isə tək möcüzüm, gözüm gözüm ay gözüm. Mənim ən çox sevdiyim peyğəmbərlərdən biri də İsa peyğəmbərdir. Böyük Nizamimiz Sirlər Xəzinəsində deyir ki, cəmaat yığılır bir yerə, görür ki, bir it ölübdür, yayın üstü gündür, işlər də belə də, yəni ki, leşin üstə qurtlar tərpənişir. Hərə ağır söz deyir isim leşi haqqında, nəfsi var, adamın bağını çatdırır, belə-belə. İsə Peyğəmbər də oradan keçir. Deyir, niyə elə deyirsiniz? Gör, ona gözəl dişi var da. İnsanlar gərək gözəlliyi də görməyə bacarsın. Doğrudan da İsə Peyğəmbərin gözəl də ümumiyyətcə İncil çox qiymətli dini məxəzdir. Orada üç sözdən ibarət belə bir ayə var, deyir. İman əməlsiz, faydasızdır. Yəni, insanın imanı ola. İndi bizim dinimizdə iman haqqında çox ayələr var, çox din xadimlərinin ifadələri, filanları var, kamilləşmə filan. Amma İncildə daha dərin qatlara gedir. Deyir ki, iman əməlsiz, faydasızdır. Yəni, şin imanın ola, əməlin olmaya, çərənləyirsən, boşboğazlıq edirsən. İndi milyardları yığıb tıxamaqla deyir ki, özü boyda cəlalətdir, ahnalədir, qarqışdır. İnsanlara əməl tutmamaq. Məsələn, Əflatının sözü var ki, yaxşı xeyrxah gözəl sözlərdən qabaq ahirətə satan yaxşı əməllərdir. Məsələn, mən sizə dediyim ən əvvəl hansı ki 2004-cü ildən Anar adında olduqca cılız bədənli bir oğlan mənə heç üzünü görməmişəm, bircə dəfə təsadüfən onu da görmüşəm. Yəni bu az 18 ildən çox 19-cu ildə artıq mən o mənə hər ayda müəyyən məbləğdə pul çatdırır ki, mən yaşaya bilim, dava dərmanını ala bilim. Kaş belə adamlar, belə düşüncəli adamlar Azərbaycan dövlətini idarə edənlər arasında olsun. Xalqın belə geniş ürəkli, həyatam səxabətli belə adamlar Türk adlanmağa layiqdir, Türk olmağa layiqdir. Deyirəm, Türk ərzin ciyər parası, gəlin qəlbi bir vuraq biz, kürək kürəyə duraq biz, mərmər saraylar qurduq, sözdən saraylar quraq biz. Söz qaldırar batanları, söz ayıldar yatanları, tanınsın söz sənətkarı. Mətləb üstə güz varaq biz,
Söz sərrafı varsa hanı? Qurtarsın Azərbaycanı, şair haqqın tərcümanı. De ne üçün qalaq qıraq biz? Biz yaxın olmaq, gel şiirini yaz, gel tə, aklını ələni çayaqla. Alçaqlar gönlə gözlə baxırlar şairə, dəyirsizlər, nadirsizlər. Dillərində sözünü danışan mən insanlıqdan məhrum olanlar. Yağlar girifti qəstə, duran çox təpəsi üstə, məmləkət kən duman üstə, ən parlaq məşəl, çıraq biz, həmlə dalınca həmlələr, yurdu büyüdür gəlmələr, bu müşkülü türk həll elər. Üzümüzü nə, özümüzü nə yoraq biz? 5-10 zırrama pezəvə, döyür, söyür, baxır cəfə, zalimlar dönüb divə, tutub boynunu bıraq biz. Ağlatmaq lazımdır, direniş göstərmək lazımdır. Ağlatmaq lazımdır boyunlarını. Kimdə varsa fitrət, qüdrət, saf əqidə, saf məhəbbət, o fədayin, ay məmləkət. Çox mu fədayin soraq biz? Əvəzlər həbsdə yatmamalıdır. Əvəzlər əvəz olunmalıdır. Əvəzlər əvəz olunmalıdır. Əlbəttə, əvəzlərin azadlığa çıxmaq üçün onların yerinə onları çalanlar doldurulmalıdır. Kimdə varsa fitrət, qüdrət, saf əqidə, saf məhəbbət, o fədayin, ay məmləkət, çox bir fədayin soraqdır. Eyni zamanda Abbas Lisani, bu dəqiqə günöydə olan hadisələri Abbas Lisaniyə doğru yönətmək lazımdır. Onlar öz başçısını, öz fədayisini, öz fədakarını 84-cü ildən bu günətən açıq aydın şəkildə yanıb yaxalan qəflət tozunu gözlərindən silməlidir. Mən demirəm ki, Abbas Lisani dövlət başçısını seçin. Bəyənərsiniz, düşünər, dərk edirsiniz, seçərsiniz. Abbas Lisani də yəqin ki, Mandela, Milton kimi, daha bu cəmricilər, tümürücülər kimi, geydirmələr, eydirmələr kimi eləməyəcək ki. Gəlib sözünü deyəcək, dövlət aparatı quracaq. Ona tam da dünya demokratik istiqamətdə çox şeylər görəcək. Qalmasın gözlər pərəli, gələcək xoş mənzərəli, rəli, yalnız rəli. Aydın yazılan baraq bir. Çoxdur məndən umut küsən, canları sağ olsun, üstündən də su içsin. Çoxdur məndən umut küsən, az da deyil açıb keçən, olmayaq sərsəri gəzən, arazı təşnə yaraq bir. Haykın çıxsın kiripası, parçın olsun parsiyatı, Türk ərzin ciyar parası, olaq bəşərə maraq biz. Hər, bax, doğrudur. Məsələn, hər, bu fikir var ki, günəş şərqdən çıxır, qərbdən batır. Yəni, Afrika şərqdir, Yaponiya şərqdir, günəş o istiqamətdən çıxır, qərbdəki qərb dünyası da aydındır, o istiqamətdə də batır. Bu, həqiqətdə belədir. Zahirən belədir daha doğrusu. Amma həqiqətdə isə başqa cürdür. Həyat istər bizim bu güneyli güzeyli Azərbaycanımız, istərsə onunla əhatələnən Türkiyəmiz və Orta Asiyamız öz coğrafi reliefinə görə, yəni yer kürəsində dünya türklərinin yer tutmağına görə Çin tərəfindən də orada olan türk qardaşlarımız və yerləşməsinə, orientasiyasına görə biz yer kürəsinin mərkəzindəyik. Əslində, həyat şərqdən çağırıyıq, qərdə batandır. Bu zahirən belədir. Həyat yer kürəsinin mərkəzindən çağırıyıq. Niyə? Aydınlaşdıraq. Bunu hər bir türkümüz anlayaq ki, kainatın mərkəzində günəş durur. Biz əlbəttə, Yunanların fəlsəfəsindən keçsəydik, Yunanların Ptolomey, obrisi, yəni ki, Yunan filosoflarının fikrinə görə günəş şərqdən batırdı və Kopernikdə, Allah ona da rəhmət eləsin, böyük o kainatın sirri əsərində günəşin kainatın mərkəzində durduğunu və indiki bugünkü planetlər çoxluğunda və digər planetlərin peyklərinin olduğunu aşkara çıxartdı və onu qələmə aldı, onu elmə gətirdi. İndiki elmin inkişafı bizim böyük Nəsrəddin Tusimizin rəsadxanasında yaranan teleskoplar və sonra teleskopun təkmilləşməsi, kainatın izahı falan və Yupiterdə nə qədər 67 peykin, başqa planetlərdə nə qədər peykin,
yerimizin də bir ayinin olması və s. hamısı yer bəllidir və əsas söhbətlər də qədim insanların təfəkküründə bununla nəhayətlənib və yəni ulduzların da içində parlaq olanların planetlər olduğu güman edilibdir. Amma artıq yəni ki, bu dediyim fikirlər içərisində Türk milləti, yer kürəsinin, Türk ümməti filanlar, mən bayaqlar yeni millət əmələ gətirdiyi iqtidardan, hansı ki bu iqtidarın iləli kütlədən də özlərindən də yaranan milləti, bunun əlbəttə mən dırnaq içində yaranan millət olduğunu kökə dərin qatlara keçmədiyini deyirəm. Amma Türk milləti yer kürəsinin mərkəzində indi olmasınla mən indi deyirəm ki, Erdoğan'a yazdığım şiirimdə deyirəm ki, diyor siyasi dünya Şuşadan da kövrəkdir. Bəşərə nicat üçün Türk demokratiyası gərəkdir. Və Türk öz bayrağınla laf əşdə dalğalanmalıdır. Və hansı ki yeni dünyanın haqqında o şeydə indi qayıtmaq, oranı oxumaq istəmirəm. O çox vaxt aparar. Yəni ki, indi bax, bizim Türk beynimiz, Türk zəkanımız, Türk düşüncəmiz, bəşəriyyətin yeni dünya düzənini, demokratiyaya əsaslanan Avropa demokratiyasını, Amerika demokratiyasını və bununla bahəm Türkün öz demokratiyasını, Məhəmməd Əmin demokratiyasını yaradaraq, onu inkişaf etdirərək, əlbəttə böyük Məhəmməd Əmin Azərbaycan davası əsərində bunun elə belə dava olmadığını, necə nəsil-nəsil gözəl, parlaq gözəl nəticələr verən bir dava olduğunu çox möhtəşəm və müqəddis, çox bəşəriyyət üçün stimul verən, yaşadıcı olan, yəni ki, bəşəriyyətin gələcəyini tənzimləyən, xoşbəxtlik gətirən bir demokratiya olduğunu mən demək istəyirəm. İndi bir qədər ictimai mövzumuza qayıdaq. Bu Azərbaycanın, yəni yeni Türk demokratiyasında nəyə əsas götürürəm? Öz mülahizəmi deyirəm, əlbəttə hər kəs də mənim fikrimi də dəyər, mən bəyəxləri iqtisadi məsələlərə aydınlıq gətirəndə bir adam kimi, bir ziyalı kimi baxar, çərt nəzər eləyər, nə tər deyim, məsələn biz günəşi görürük parlaq bir cisim kimi, amma günəşin içində müasir elmi baxımından gedəndə günəşin saniyədə nə qədər sürətlə hərəkət elədiyini, orada nə tər mürəkkəb proseslərin getdiyini, günəşin içində 20.000 selis olduğunu, günəşin ətrafında üst səhsində 6.000 selis olduğunu və orada hansı günəş haradan hara necə gedir və gündə nə qədər toz, nə qədər şua, nələr itirdiyini biz bilmirik. İndi yəni ki, mən dediyim bu istiqamətdə həmin o mərkəzdən bu mərkəzə ötürülərək Türkün beynində hansı fikirlər doğacaq və dünya demokratiyasına necə təkan verəcək və bunu aydınlaşdırmaq üçün mən tarixi bir dövrünə diqqəti cəlb eləmək istəyirəm ki, və mən keçən nömrədə, üzr istəyirəm hamınızdan nömrə sözünə görə sayda mənim tribunam verilişində bir fikirə diqqəti çəkdim ki, demək, Pompeyin dövründə Pompey böyük ordu ilə demək, senatda sərt çoxluğu almaqdan ötürü dünya ağacı olduğunu sübut etmək fikrinə düşdü və üzü şərqə doğru başladı və nəhayət Dağ imperiyasında ağır məğlubiyyətə uğradı, zorla gəlib çatdı, orada da daşqalaq olundu. İndi həmin dövrdə aydındır ki, bu həmin dövrüydü təxminən demək 513-cü ildən təxminən 70-ci ilətən eramdan əvvəlki dövrüydü. Pompeyin dünyanın ən möhtəşəm imperiyalarından biri Roma imperiyasının süqutu dövrünə çatır. Aydındır ki, Pompeydən sonra da bilirik ki, Yuli Sezar hakimiyyətə gəldi. Yuli Sezar da imperiya qurdu, sonra Avqust oldu, sonra kim oldu və nəhayət o Türkün əvvəlki, üzr istəyirəm, Roma imperiyasının əvvəlki möhtəşəmliyini qaytara bilmədi. Düzdür, həmin dövrdə demək, Roma imperiyası dəniz ticarətindən ağalıq elədi, böyük sərvət elədi. Bir ərazisi Misirdən başlayaraq İngiltəriya, Londonadan getdi. Hamısı onlardan, deməli, Romalılardan asılıydı. Amma məsələn, hansı ki Roma senatında, Roma dövründə, hansı ki Romada mülkiyyət sahibi olan plebeylər, onlar
özlərinin tribunlarını keçirdi və onlar demək səhv çoxluğundan idarə edirdi. Varlılar da hərbi sistem də onlara tabi idi. Elə ki, müəyyən varlı quldarlar əmələ gəldi və öz tribunlarını öldürdülər. Artıq Romada, o parlamentdə, senatda fikir müxtəlifliyi, ona indiki dildə polemika, pluralizm, fikir müxtəlifliyi nə son qoldu və imperatorların tək ağırlıqla, tək diktatura meyil gücləndi və aydındır ki, ictimai institutların olmaması nəticəsində də təfəkkürdə dayazlaşma və bu da nəticə etibarilə İtalyanların tənəzzülünə səbəb oldu və bundan da ən çox yararlanmağa başlayan ingilislər oldu və ingilislər də yavaş-yavaş tədricən 12-13-14-cü əsrlərdən düzdür, Romalılardan asılı oldu, İtalyanlardan asılı oldu, onlardan ehtiyatlandı, onlarla müəyyən münasibətlər qurdular və nəhayət öz kralın dövründə parlamentdə fikir müxtəlifliyi yaranandan sonra ingilislər sürətlə inkişafı başladılar. Yəni, şimdi ingilislərdən də Şimali Amerikada və nəhayət hansı ki 18-ci əsrdə qullar quruluşundan Demokratik Amerika ABŞ Birləşmiş Ştatlar hər halda və dünyanın ən demokratik inkişaf etmiş dövlətinə çevrilməsi oldu. İndi bütün bunların hamısını bilərək, tarixin son dövrlərində götürgü eləyərək türklər əlbəttə ki, Avropanın məsələn bir dövrünə fikir vermək lazımdır ki, 18-19-cu əsr Avropa dövlətlərində demək olar ki, ən çox zərbə altında qalan indi bizim Azərbaycanımızda olan dövr, məsələn, hansı ki fikir adamları, əsl mütəfəkkirlər, əsl elm, ürfan sahibləri, fədailər, valla Azərbaycanın ən yazıq məkanlarından biri hesabla bizim Elmlər Akademiyamızdır. O Elmlər Akademiyası yaranan gündən bu günə qədər o daşıdığı adı, mənanı, hikməti, elm mərkəzi olmaq etimadını doğrula bilmir. Düzdür, Elmlər Akademiyasında indi Üzeyir Hacıbəyov da olub, Səməd Vurğun da olub, nə bilim, Mirzə İbrahimov da olub, indi ədəbiyyat sahəsindən olan adamlar kimi Sovet dövrünün adamları olublar. İndi hər əsrin özünə görə müəyyən nətər deyim, fədakar xüsusiyyətləri də olubdur. Məmməd Cəfər olub, Mustafa Topçubaşov olub, kimlər olub, məsələn elə Zahid Xəlilov, o məşhur riyaziyyatçı, Qoşqa Rəhmətli, kimlər, Arif Babayev, falanlar olublar, elm adamlardır, müəyyən dərəcədə. Amma onlara yaşadığı mühit dünyanı heyrətə salan qüdrətlərini üzə çıxartmağa imkan verməyib. Hal-hazırdakı hansı ki Cəlal Əliyevlərin, Cəmil Əliyevlərin, Şəfiqələrin, Rəfiqələrin, nə bilim kimlərin, İsa Həbibbəylilərin, nə bilim nələrin olmağı elmi-elmlikdən çıxardıb rişxən tədəfinə döyürüb. Eyni zamanda orada çalışan bir çox alimlərimiz də var ki, həqiqətən elmin ucalığına, elmin böyüklüyünə sığınan adamlar olubdur. Məsələn, ora gediblər, amma orada onların öz fikirlərini həyata keçirmək üçün heç bir şərait olmuyor. Şəraitsizliklərindən də sanki qaynar suya salınmış gül kimi ruhan solub öləcəyiblər. Məsələn, elm yollarında mən bəyərlərə dedim, o professor dostumla deyir ki, mən 200 neçə manat alıram, 8 dənə də aliyə baxıram. 200 neçə manatı adam başına biləndə 8 manata da bir insan yaşatmaq olarmı? Ayağımı suya qoyuq deyirəm, ay Allah, gətirə kimsə nəsə maa 5-10 qəpik verə. Sonra da bu qurumsaqlar deyir, flansiyası rüşvət aldı. Adam bilmir, gülsün yox, sağlasın, ey bunlara. Sizi dilənçi olasınız, dilənçi də olmayasınız. Yox ola, rədd ola gedəsiniz. İnsan cəmiyyətinə yaraşmayan bir ömür sürürsünüz. Nəsə,
Nəsa doğrudan da indi həmin şeirdə indi deyirəm ki, nəsa bu dövr keçib gedəcəkdi. İndi bu dövrdən sonra əgər bəşəriyyət mövcud olacaqsa, yarım milyarddan çox türk millətinə məxsus bəşər övladı var. İndi bu bəşəri türk demokratiyasından yer kürəsinin mərkəzində elə dövrət quracaq ki, öz nurumla bəşər övladlarında gözəl ideyalar, gözəl amallı insanlar, fədakar insanlar, sağlam nəsil gələcək dünya, sağlamlar gələcək dünya, onlar böyük işlər görəcəklər. Mən indi bir şair kimi nə deyə bilərəm? Deyirəm ki, şair kimi belə deyirəm ki, şiir doğrudan da çox müqəddəsdir. Deyirəm, qoruyun şairləri. Qəlbi çörə yolur onların. Ömrü gödə yolur onların. Köşü kösülməmiş, kökü kəsilməmiş, köksü didilməmiş. Qədrini bilin şairlərin. Dantelərin, Byronların, Sabirlərin. Matəminə tələsməyin. İnsan üçün yananların kələyini tez kəsməyin. Hələ dünyamızın dərdi böyükdür. Dünya şairlərin çiyinində bir yükdür. Şairləri çox qorumaq lazımdır. Həddindən artıq qorumaq lazımdır. Şairlər də, məsələn, insanlara ən xoş gələn nədir? Arılardır. Beçə balını yəndə insan nəsə təzələnir. Türkiyənin ilə əlçatmaz yerlərində arıların yetirdiyi ballar var ki, deyilənə görə onların bir litrini 2500 euroya 3000-ə verirlər. Hər dərdin dərmanıdır. Orada çox ilahi sirlər, hikmətlər var. Bax, şairlər də ona bənziyir. Amma indi şairləri elə fəqir, elə zavallı, elə miskin, günah salırlar. Adamın şairlərə yazığı gəlir. İçi mən qarışıq. Amma elə şairlər də var ki, onlar şair deyil. Onlar başa baladır. Doğrudan da mənim şairlər haqqında çox şeyim var. Deyirəm ki, məsələn, şairlərə indi şairlərə müəyyən qorumaq dövlət himayəsi lazımdır. Dövlət dövlət olsa şairləri himayə eləyər, qoruyar. Yəni ki, mən deyirəm ki, nədənsə çox sevir, çoxu gəl gedir. Heç kəsin işinə qarışmaq olmur. Əvvəllər şairlər səmimi idi. İndi şairlə də danışmaq olmur. Deyirsən, a şair, bu şeirimə bax. Deyir, vaxtım yoxdur, incimə qoçaq. Tutun ətəyimdən yatsa da alçaq. Əl qalır havada yapışmaq olmur. Sən demə, hər sərsəm, hər küçə ceyli. Olarmış şairin sarsağı veyli. Qırışmal balası çoxalıb xeyli. Sənət meydanında yarışmaq olmur. İndi, məsələn, başqa bir şeirimdə deyirəm ki, rəhmətli Müşfiqin Nakim Müşfiqimizin belə bir şeiri var ki, şairə ilhamdan maya gərəkdi, anası cocuğa daya gərəkdi. Şairəm söylüyür yerindən duran, adamın üzündə həyə gərəkdi. Mən də Müşfiqə deyirəm ki, Müşfiq indi kimdir ilham axtaran? İlhamlı şairə paya gərəkdi. Şairin ilhamı başına dəysin, şairə çap üçün maliyyə gərəkdir. Ehtiyac şairin qəddini əysə, şair övladına sayə gərəkdir. Şairin arvadı şairi döysə, şairin üzündə həyə gərəkdir. İlhamdan danışdın, Müşfiq ancaq, toy bayram olubdu o köhnə bədə. Həm şeir yazasan, həm də dərdə bax, gəzəsən özünə sponsor dədə. Batmayınan amana, aha, Müşfiq, sən də mi çap üçün pul dilənmirsən? Doğrudan dühasan, düha, Müşfiq, ömrümdə bircə yol güllələnmirsən. Mən səhər nəfəsdə, mən səhər anda gedib o dünyanı görüb gəlirəm. Ah, niyə yarab yaşam bir zamanda, özüm də özümə qərib gəlirəm. Bu nə əriş arğaş, bu nə ilmədi, elə bir boyaqçı küpünə düşdüm, nələr çəkdiyimi heç nə heç kimsə bilmədi, 40 arşın quyunun dibinə düşdüm.
Başka bir şehrimde de deyirəm ki, şairin böyüklüğünü, indi orada hansı ki bu mühitin yarattığı, ama indi isə burada şairlere başka gözle bakırım. Deyirəm, şairi yaşadan böyük amaldır. Tək şair könlündə qınanma insan, kim desə şairlər hərdən xəyaldır, böhtandır böhtana inanma insan. Şair şehri dönməz qızıl külçəyə, o ürək qanıdır, könül barıdır. Şairin eşqi də gəlməz ölçüyə, şair sah məhəbbət nəğməkarıdır. Cəllad şair soyub güllər yifti, cəllada doğru söz sadaq deyilmi? Neçə ki şairlər tükənməyibdi, dünyamız qəzadan uzaq deyilmi? Kim görsə şairi dırnaq arası, o kəsdə yox zərra vicdan əsəri. Şairdir gözlərin ağı qarası, şairdir zəkanın almaz kəsəri. Bəs bizdə şairlər niyə bugünə düşür? Səbəbsiz deyil, deyirəm, söz sözü gətirər əməl əməli, səbəbsiz yaranmır heç nə deməli. Heydər Əliyevin yaratdığı şairlər vaxtı var idi. Mən öz ömrümlə deyirəm də. Yəni ki, şairi ələ baxan, yaltaq, yazıq, pis günə salmışdı. Yazıçılar həyatı, mən şiir yazmaqla həyatın iç üzünü, mahiyyətini hələ şübhələn yaradıcılıq evində Allah ismi aşıqlıya rəhmət eləsin. O olduğum müddətdə onun otağında qalırdım, ananla da qonşuydum. Deyəsən, ananla mənim qısasım qiyamətə qalacaq, davam. Həmin onda düzəməlli adam idi, yəni adama salam verirdi, indi laf bürokratın bürokratı olub. Yəni, şairlər yaltaqlanmalı idi, boyun əyməlidir. Məsələn, orada mən bir şair var idi, Allah ona rəhmət eləsin. Adı Zəki idi. Ey insanlar, bu həyat bizim, özü də xan nəslindən idi. Artıq ona yazılar birinin şübhələn yaradıcılıq evinin içində də demək zad vermirdilər, yer vermirdilər. Orada şübhələn yaradıcılıq evinin həyatında zad belə köşənli zad eləmişdi. O köşən zadda deyirdim, köşənliyə salırdılar. İndi o yazıq özünə köşən tapıb, o köşənliyi də özü üçün zindan kimi düzəltmişdi. Orada qalırdı, asla durur, hərlənirdi. Amma ancaq araq içirdi demək olar ki, mən hərdən ona yaxınlaşır, onu müalicə eləmək istəyirdim. O deyirdi, yox, artıq keçinməyim ki, ailə, uşaq ham mənə atıbdır. Orada çox arağa qoşulan şairlər var idi. Ancaq araq içirdilər. Dəli divanə sərsəri bir ömür, Sovet quruluşunun bəddəxt elədiyi ömür idi. Yəni ki, həmin onlar, bax, bu adamlar, kin hansı ki, bu da Heydər Əliyevə yazdığım şeylərdən biridir. Onu tərifləyənlərə deyirəm ki, bu küllü kainat sirr-i xudadır. Gələni gedəni aradır ayə. Düşdüyümüz ağır dərddir qadadır. Ona qənimim çarədir ayə. Qan ağlayır görən gözlər nədəndir? Qan ağlayan hər qarışda vətəndir. Yanan ruhum əryənim bədəndir. Rəyim də para-paradır ayə. Pilənənlər piləndikcə pilənər, neştər çəksəm o da kəsməz əylənər, yazıq millət, əldə torba teylənər, üzlər kirdi işlər yaradır ayə, yallananlar, yal verəni öyərlər, əqidəmdir cah cəlalım deyərlər, bu iştahla onlar adam yeyərlər, timsah hara onlar haradır ayə, kör yapalaq, yapan hazır kökədir. Bu günlərin tarixi mələkədir. Allahsız mı bir Allahdan yekədir? O nə qurup nə yaradır ayə? Haqsızlığın nə hüdudu həddi var? Öyünməsin küçülməyən qəddi var? Millətin də səbrin öz həddi var. O hamdan bəxti qaradır ayə. Sınmasın çox belə açıdə yaşar, məhdahlar şəninə təriflər qoşar, daxili təziqin partlayışı var, özü öz qurduğu toradır ayə,
əsl söhbətimiz sondadır ayə. Doğrudan da tarixdir. Bizim maymaqlığımız, fərsizliyimiz hələ də o sülaliyyə hakimiyyətdə qalmağa dünyanın tarixin bu dövründə imkan verdi. Amma heydəri Allah əritdikcə əritdi, kiritdikcə kiritdi və bu xalqın qarşısında tir kimi 2-3 dəfə yıxa bildi. Allah bundan artıq nə eləməli idi ki? Nə eləməli idi ki? Və indi, məsələn, tariximizin bu dövründə qadın-kişi münasibəti, ailə münasibətində, ailə institutunda çox böyük distrofik deqradasiyalı dəyişilmələr var. İndi, məsələn, əlbəttə, Azərbaycan qadınında böyük dəyişikliklər olmalıdır. Yoxsulluğa, çatıblığa, nə tərdiyin, öz türk qadının olmağına, tomlisə dönməyinə, qədim türk xaqanı olan qadınlara çevrilməyinə, at minməyə, qılınc oynatmağa demirəm indi, onları eləməsə də vətənə bağlı olmaqda, məsələn, Azərbaycanın həqiqətən əsil türk qadını olması üçün böyük mübarizə yolu, onu elminlə, helminlə birləşdirməlidir. Mən indi bu günkü heydərizmin Azərbaycanda yetirdiyi qadın sortu, mən bir şey deyim, yəni Abbas Lisaninin mən sevməyimin bir səbəbini hələ oxucularıma deməmişəm, dinləyicilərimə, tamaşaçılarıma deməmişəm. Mən ümumiyyətcə, hansı ki, Azərbaycanda öz haqsızlığa münasibətini həmişə öz şair duyğularımla səhhətimin ən ağır dövrlərində də 10 gün, 15 gün, 20 gün aclıq eləməklə. Məsələn, məni görən adamlar birdən-birə məndə canlanma görüb məhətəl qalırlar. Bədəni şılaqlardan, külüklərdən təmizləmək üçün qədim Tibet, Tiyanşa, Braziliya təbabətindən istifadə eləmək lazımdır. Aclıq eləmək, indi Abbas Lisani onu siyasi mənada da eləyir. Yəni ki, mən aclıq eləyəndə yadıma gəlir neft müqaviləsi idi. Bir 15-20 gün idi, aclıq eləyirdim. Onda biraz insanın həssaslığı çoxalır. Televizora zada da baxmağı, öyüdə çəşfi eləməyi də qalaqan eləmişdim. Birdən-birə öyüdə heç kim yox idi. Televizor uşaqlar yanlı qovub getmişdi. Gördüm ki, Gülistanda çalışır, oynamaq, dingirirəmək. Xaricilər də vardı. Azərbaycan bu hakimiyyətin içindəki qancıq sürüsü də oynaşırdı. Belə nə tərdiyim, onlar mənə heyvan gözündə göründü. Porçuq kimi, nə bilim, ay potası kimi, nə belə çox heybəcə göründü. Eşiyə çıxdım, az qaldım. Qantər başlı təzgün çox yüksəldi. Yəni, deyirəm ki, insan acda qalmağı bacarmalıdır. Xıstan təmizlənməyi də bacarmalıdır. Bunu qadınlarımız da, kişilərimiz də türklüyün özünə gəlməyində böyük bir şərt bilirəm. Və Abbas Lisanidə də mən ən mədəni, ən sivil, ən gözəl mübarizə üsulu onun olduğunu görərək, onun olan məhəbbətim getdikcə daha da dərinləşir. İndi Azərbaycan qadınlarına, bu Azərbaycan həyatına, bu heydərizmin ən mübarizə üsulu ailə daxilinə girərək, ən qiymətli oğulları məhv eləmək, düşüncə sahiblərini məhv eləmək üçün alçaqlar bundan da istifadə edirlər. İndi onlarla qadın, deyirəm, qadın gərək öz ərini, öz başının tacı bilsin. Ərsiz keçən hər anını zəhərdən də acı bilsin. Qadın gərək fəxr eləyə, öz əri ilə hər nəfəsdə, ərsiz qalan hər anını sanki qala dər qəfəsdə, hər an, ərsiz qalan hər anında sanki qala dar qəfəsdə qadın gərək yuxusundan daim dursun o başdanla. Süf sürfəsin, hazır etsin, öz ərinə yandırsın can. Qadın gərək öz ərinə sid qürəkdən can söyləsin. Ərdə gərək iş yerinə tərəh ilə gümrah geçsin. Qadın gərək dost yanında ər üzünü qızartmasın. Ər adına layiq olan şərafətli türfə açsın. Qadın gərək öz ərinin üst başına diqqət versin. Ər üstünə ləkə düşsə, o ləkəni dərhal görsün. Qadın gərək ər paltarın yüsün, sərsin, ütülətsin. Bir sökülən yeri varsa iynəsini itilətsin. Qadın gərək övladına atasını çox sevdirsin. Övladı da atasına canı dildən könül versin. Qadın gərək qaynananı, qaynatanı çox istəsin.
O bunları öz qəlbində, öz ər xətrinə etdim dedin. Qadın gərək çatıblıqda ər üzünə qabarmasın. Belə boş-boş şeylər üstə ər baş beynin aparmasın. Qadın gərək öz ərinə işlətməsin hilə kələk. Qadın gərək ər dinməmiş belə əri nə deyəcək? Qadın gərək öz əri ilə arasında pərdə tuta. Kişi işdən dilxor gəlsə, öz hirsini tez unuda. Qadın gərək nəvazişlə dindirməli öz ərini. Danışanda tələsməyə, ölçə piçə sözlərini. Qadın gərək öz ərinə ölənə tək sadiq ola. Ömrü boyu düşməyə heç pis fikrə, pis xəyala. Qadın gərək dərk eləsin ana qadın olduğunu, əri ilə bir ildən ilə qoşa yaşad olduğunu, qadın gərək bir söz ilə oturuşmuş qadın ola. Qadın haqqı, qadın borcu ona gün tək aydın ola. Vay gündən qadın çıxa öz yolundan, cızığından, onda qadın qadın olmur. Dönüb olur əfi ilan. Əfi ilan çoxalmada kişilərdir matməhətdəl. Bunu Allah gözəl bilir. Hardan keçir belə şətəl. İndi qadın meydanlarda at oynadır, it oynadır. Həm təzəcə ər tapıbdır, həm də köhnə qaynanadır. İndi qadın erkəkliyib, harda gəldi zonlu keçir. Cəhtum tam çılpaq, cahtar şalvar, cahta yarıq donunu keçir. Beləsindən gəl gözləmə, ər qədrini biləsidir. Təzə ər də köhnə ər tək, çərriyəsi öləsidir. Qadın amma işindədir. Cah alışır, cah verişir. Təzə ər də yaddan çıxır, təv təzə ilə o görüşür. Günü gündən cavanlaşır, pardaqlanır, çiçək atır. Bundan xoşa gəlməyəndə o Dubai'da işıq satır. Dubai ona çox xoş gəlir. O Dubai'da yükün tutur. Bir balaca dinçli üçün Antalya'ya üzün tutur. Antalya'da Antalya'dır. Burada qadın coşa gəlir. Sanki olur ay parçası. Canı yanmış xoşa gəlir. Müştərilər növbə tutur. Hərənin öz vaxtı olur. Qızlar nə çox qız qarayır. Onun açıq baxdı olur. Vay o gündən olur onda qadın çıxır əndazədən. Bir də ondan qadın olmaz. Okeanlarla yütəzədən. O qadınlar itirir öz namusunu, ismətini. Bəyənməyib xorluyurlar ər adlanan qismətini. Eləsinə baxıb demə. Ah qadınlıq niyə çökür? Elələri özəri ilə özəliklə öz başına külü tökür. Bax, elələri özəliklə öz başına külü tökür. İndi yəni ki, biz bilməliyik ki, tariximizin bu dövründə necə eləməliyik ki, Azərbaycan nəslini, Azərbaycan xalqını biz gətirir, öz gözəl dövrünə çatdıra bilək. Mən doğrudan da bu fikirlərdə öz aləmində düşünürəm ki, cəmiyyətdə müxtəlif təbəqələr mənim bu şeylərimdə məsələn bəlkə də müəyyən anları, müəyyən fikirləri minnətdarlaşma bilərlər. Təbii ki, hərənin özünə məxsus fikri var. Mən isə daha da getdikcə öz dünyama sığmamaq deyəm. Böyük nəsimimiz deyir ki, məndə sığar iki cahan, mən bu cahana sığmadam. Gövfər ilə məkan mənəm, kövnü məkana sığmadam. Bu hamımızın bildiyi gözəl Nəsiminin qəzəllərindəndir. Ən axırda da belə tamamlayır ki, gərçi bugün Nəsimiyəm, Haşimiyəm, Qureyşiyəm, bundan uludur ayətim, ayət-i şana sığmadam. Mən də Nəsim yolunu yolçuyam. Və Nəsimi varı deyirəm ki,
Axırı məni duyacaqlar, duyub dərim soyacaqlar, soyub sonra tapacaq, sayacaqlar, sayıb əksin tapacaqlar, tapıb heykəl yapacaqlar. Və həmin ruhlarda bu qəzəlində, çıxmadan qəzəlində bunları əsas götürərək deyirəm ki, mən ruham, mən nuram, nə dövrə, nə zamana sığmazam. Məndə sığar sonsuz cahan, sonsuz cahana sığmaram. İndiki elmin dilindən desək, qalaktika, ulduzlar yolu, karvan yolu, nələr, nələr. Allahla danışaram, hey, çarmığa çəkilərəm, hey, kafiri susturaram, iblisə şeytana sığmazam. Məzlum xalqdan qaçıb vəhşilərə sığınardı, məzlunun məzlunuyam, bəhri biyabana sığmazam. Yoxsul vətəndə vətənsiz öləndə yeri bilinməz, dünya qərbiyəm, dar hücrəyə məkana sığmazam. Millət, dövlət əfsanədir, qəbilə var, mağara var, qəbilə mağara verən hökmə fərmana sığmazam. Məndə məni axtarırlar, amma tapa bilməyirlər. Məndə məni axtarmayın, dilə, dəhana sığmazam. Güya haqqı arayırlar, haqqı bərk tuta-tuta. Mənəm haqq, həqiqət. Gətirsələr bəhanə sığmazam. Söyləyirlər, haqq, haqq demə. Göstər haqqı, hardadır haqq? Göstərirəm, haqq məndədir. Varsa, daha nə, sığmazam. Qanunlar yazırlar. Məzlumlar zalimları bəsləsin. Zalimları bəsləyən qaydaya, qanuna sığmazam. Mən İbrahim millətiyəm. Mən İsmail hümmətiyəm. Mən təzə bəşərəm, köhnə yaxşı yamana sığmazam. Mən hələ kimsəsizəm. Mən hələ bir kimsə duymaz, məni hələ bir kimsə duymaz. Sonra hamı istər məni, dosta, düşmana sığmazam. Dünyanı yoxdan yaradan da, vardan da yox eləyəcək. Açılmaz dünyanın sözü, fikrə, bəyana sığmazam. Mən onda, mən indi tənhayam, qaybana varlığam. Tək qalar qəbrim, qəbristana, xiyabana sığmazam. Qəbristana da sığmazam. Adəm göydən yerə indi. Mən yerdən göyə qalxıram. Mən təzayləm, kəhkəşana, asumana sığmazam. Çəhkəşana, atımana sığmazam. Mən indi ki münasibətlərdə məsələn, Azərbaycan cəmiyyətimiz üçün ən adınacaqlı hallardan biri də kənd-şəhər münasibətinin itirilməsidir. Məsələn, mən kəndə nə qədər bağlı adam olsam da kəndi getməyə, gəlməyə nətədir, imkansızlıqdan gedə bilmirəm, şəraitsizlikdən gedə bilmirəm. Yəni, şimdi ətəyi uzun olmaqdan gedə bilmirəm. Bunu da bərqərar eləmək lazımdır. İstər mən gələcək məsullərə vəsiyyət edərək bir fikir də demək istəyirəm ki, Azərbaycanda demokratiyanın tam bərqərar olunması üçün yeni dövlətin qurucuları olan insanlar, yeni dövlət qurucuları Azərbaycan əhalisinin elə bir təşkilatlandırma həyatı o görmək, götürmək məsələsi var. İnsanın bir var kitabdan, elmi filanlarla eyni zamanda Azərbaycan əhalisini bu, o tayı, bu tayı indi Azərbaycan bütün olanda da bu işə bir diqqət yetirmək lazım ki, qərb ölkələrinə, demokratiya ilə bağlı olan ölkələrə əhalinin hər hansı ezamiyyətini, iş birliyini, əlbəttə qərbin dünya dillərindən birini bilməyin şərti ilə məsələn, Amerikaya mı, Kanadaya mı, dünyanın hər hansı demokratik ölkələrinə məsələn, 10 minlərlə insanları göndərmək, orada bir ay içə ezamiyyətdə yaşamaq, eyni zamanda Azərbaycanın şəhər-kənd münasibətlərini artırmaq lazımdır. Məsələn, mən burada bir köç şeiri var. Bu da yazdığım indi hansı ki bu dövrümüzə aid olan şeirdir. 8 hecalı dərddədir. Bu da Azərbaycan gerçəkliyini müasir mənada göstərən bir şeirdir. Deyirəm, hekayətə Azərbaycan
şikayeti Azerbaycan. Nihayeti Azerbaycan. Yine yaman günde oldu. Kent gelip şehre doldu. Evler ağlı, ağzı bağlı kentte. Çöl, meşeli, dağlı kentte. Bal kaymaklı, yağlı kentte. Yel vurup yengeler etir, ham şehre tel etir.